Bizimle Sen başlıyor. Orhan'la necə bir əlaqəniz var idi, necə tanıyırdınız? İşlərimi həll edirdi, viza işlərini, bilet işlərini. Ən son 3 həftə bundan qabaq mənə dedi ki, yaxşı deyiləm. Mən ona dedim ki, nədir problem, maddi durum problemi mi var? Mənə dedi ki, keşke maddi durum problemi olsaydı. Dedi ki, Meyza, mən bir qadına aşık olmuşam. Aha. O qadın da evlidir. Sonra dedi ki, bu qadın ailəlidir. Əri də biznesmendir, əri bilibdir. Mən bir dəqiqə təhlükədəyəm. Mən də orada dedim ki, bəs başa saldım. Onda uzaqlar, görsün təhlükəlidir, məsəl üçün, unut geçsin. Zerre kadar analık deyilen bir şey hanım, hiç söylemedim ben. Hiç söylemedim. Sen o məsuliyyeti hissedin özünde. Belki de öyle birinci uşaqdan dayanardın. Saçını kraska koymağa pul tapa bilirsən. Hal hazırda da dişlerini düzeltirirsən. O pulu sən uşağına harcayabilirsən de. O dört uşağı bir dəqiqə hediye bir dəfə sus. Bir dəfə sus. O çenevi zahmet olmasa uşaqlarıma xərcdə, bizə xərcdəmə. Onun bir dənə devizi var qabağımda. Birdən kimisə cavabsız bırakaram. Vəssalam. İzlərim. Hoş gördük. Hoş gördük her birinizi. Her birinizi salamlayıram. Değerli ekspertlerimizi salamlayıram. Bizimle sen başladı. Bir gürültülü alkışlarımız gelsin. Çok sağ olun. Bu alkışlara göre, her şeye göre. Laf böyle çıktı. Özüm alkışlattırırım. Sonra da çok sağ ol derim alkışa göre. Ama onlar ürəkdən alkışlayırlar. Çünkü onların özlerinin burada derdi həll olunur. Elə de elə deyil. Bak burada gör ne kadar insanlar var. Vasif, ne yaxşı burada oturmuşsan. Dünəndən də nə tər danışdınsa aləmi qatdın bir-birinə. Bilmədik ki, evdə nə baş verib, arvadın səndən küsüb, sən arvadından küsmüsən, nə baş veribdi. Belə sakit adama oxşuyursan, amma həm də sakit adama oxşamırsan. Keç ora zəhmət olmasa. Keç ora. Keç ora səndən hələ danışacaqlarım var. Keç ora. Buna bak. Adamın canına cüssəsinə baxanda deyərsən ki, bu adama neyniyər ki? Bundan nə gözləyə bilərsən ki, elə fağır adamdır. Belə sakit adamdır deyərsən, amma sən sakit adama oxşamırsan. Vasif, sən sakit adama oxşamırsan. Mentoru. Sakit adama oxşamırsan, bu həyat yoldaşından sənsən. Bu sizin evlilik şəklinizdir. Mikrofonu götür hələ. Danışacaqsan, bugün hər şey. O nişan üzüyündür, yoxsa? Bəs, mikrofona. Nişan üzüğümü aparmadım. Niye apardın nişan üzüğünü? Özünden apardı. Niye? Ne dedi apardı? İşe gitmiştim seher seher. Akşam geldim gördüm yok tamam. Ay Vasif, bir insan gelir aile hayatı kurur. En azı bir 6 aydan sonra, 1 ildən sonra görürsen nesel düz gelmeyir. Ve bir 2 ayın içinde bu kız niye çıksın gitsin kardeş? Neydi sebep? Hiç. Ne hiç ne? Kız evde problem vardı. Mikrofona. Ne problem? Onu deyebilirim. De. Kulağım benim o kadar şey işidir ki artık 2-3 günlüdeki ümumiyyətlə dünenle de bağlı hele benim deyəcəklərim var, 1-2 kəlməm var. Buradan göndereceğim o 1-2 kəlməmi. Diqqətli olun. Ha, de görüm. Gizli ne var ki? De. Ne adam tanıştın? Utanmıyorsan ben denenden abi. De de sözünü. Neden çekinirsen ki? Neden utanırsan ki? Deyirsen ki evde problem vardı. Ben deyim senin dilinden bunları. Niye? Senin öz dilinden olup ki de. Ne problem var? Ben de danışabilmem. Söz çıkıp geldim.
Danışmısan, söylemişsin. 2 ay evli olmuşam, nə döyməmişam, nə çıda eləməmişam. Ha, ben eləmişsin? Neyse, çıxı gedibdir, onun üstündə olub. Nə üstə çıxı gedib olub? Bir dənə evdə problem olub, onun üstündə. Nə? Necə problem idi? Bəlkə sizin üçün adidir, onun üçün çox böyük bir problem imiş. Nə problem? Öydə nə var, hamısını gev anasını atasını çatdırdı, mənim de xoşum gəlmir. Anası da çatdıra bilər, sonra. Xoşum gəlmir, deyilə şey. Niyə çatdırır ki? Yox, bilirsiniz necədir? Ananın niyə düşmən elan eləyir? Bir ana da övladının yaxşılığını istəyir. Ola bilər elanlar olar ki, hər şeyə qarışar. Nəyi demişdi ki, qıcıqlandırdı? Nəyi demişdi ki, qıcıqlandırdı? Deyil, vasib belirli, vasib. Mən də heç şey eləməmişim. Mən səhər gedirəm, axşam gəlməmişdim. Olmayan şeylər danışır, Vasif. Adam olmayan şeylər nətər danışsın, ay Vasif? Bax, məsələn, dəlidir adam, baş işləmir adamın, psixoloji problemi var. Var, sən nə bilirsən ki, danışıb anasını? Hardan bildin? Mən hamısını baxmışam. Telefonda səslər. Harda baxmısan? Telefonda səslərə qulaq asmışam. Kaş ki baxmayaydın. Kaş ki baxmayaydın. Sən qadınının telefonunu niyə baxırsan? Mikrofon var yalnız. Olmayan şey nəyə danışırdı ki, sizin xoşunuz gəlmədi? Öyədə nə var, hamısını deyirəm. Mən bir də xoşum gəlmədi. Mesela, 2 ayda nə oldu evdə? 2 ayda evdə nə oldu danışdı xoşda gəlmədi? Yəni evdə sənin elədiyin hərəkətləri danışıbdı, yoxsa nə danışıbdı qardaş? Mən elədiklərim deyib, bir də öz elədiyim. Var, hamısını deyirdim. Mən dedim, xoşum gəlmədi, elə şey deyib. Bəs indi xoşun gəlmədiyi adamı dala nətər qaytarmaq istəyirsən? Təzdən istəyirəm, bağırışam ki. Axı siz elə yumruğunu stola vurub, mən bunu belə istəmirəm deyən adamı oxşamışsın. Heç nə eləməmişəm, nə vurmamışam, nə söyləmişəm, nə döyməmişəm, nə deyim. Vasif, orta məktəbə qoymuşam. Mənim qardaşım 3 dəfə döydü də, təpindi, bala, elə qardaşım, isib. Dedi, elə söz, elə şey, dedi, mən elə eləməmişim. Yoldaşını qardaşın döydü. Qardaşın yoldaşını döydü. Mənim qardaşım. Qardaşım öz qarım, mənim döydü. Sizin yoldaşını döydü. Hə, dedə, sizdən geçsin də sizdən, neyini? Ola, sənin qardaşın bir kişi ki, yoldaşını qoruya bilmir, o qadının o kişinin yanı nə işi var? Qardaşı gəlb onu döyür sonra. Yoldaşım qardaşıma deyibdi. Nə var hamısını çatır? Bir də mənim dedən, nə deyib bir şey, bir də deyirsiniz ki, nə vardı çatdırırdı, amma mövzunu demirsiniz ki, biz bilək nəyi çatdırırdı, yəni o mövzu nə mövzusudur ki? Qız yenə anasından qabaq birinci bunu qardaşına deyib də. Siz niyə narahatsınız ki, qızın sizin qardaşınıza və ya öz anasına dediklərindən, bölüşdüklərindən, bu normal bir şeydir, insan ailəsi ilə bölüşər də. Yəni siz o bölüşdüklərindən, danışdıqlarından niyə narahatsınız? Narahat olan nədir? Yəni sizə xoşum gəlmir. Hə, mənim elə xoşum gəlmir. Sizin xoşunuz gəlmir, yoxsa siz də öz ailənizlə danışırsınız, onlar deyir ki, bu yaxşı şey deyil. Ged onu döy. Mənə elə gəlir ki, sənin nədən xoşun gəlir, nədən xoşun gəlmir? Qızı qaytarmaq istəyirsə, bu nə isə gizlədir. İstəyirsən onda burdan müraciət elə qızə. Özündədir. Gəlib heç nə danışmır. Elə deyir ki, nəsə danışır. Eləmişəm, üzr istəyirəm. Nə danışır? Yox, burdan danış. Baba, bu kameraya bax, danış. Üzürü say, istəyirəm qayıtsın, təzdən sıfıra başlayaq ailəmizi bura. Sıfırdan başlamaq istəyirsən? Hə, sıfırdan. Yenə də bölüşsə anasınla. Həm də telefonunu bloka qoy. Ana ilə danışıqlarını adam niyə qulaq asınlar? Yox, sən, qardaş gərək o öz kriteriyalarını qoyun. Sən bu qızı sevib almışsan? Şərtlər qoysun, qadağalar qoysun. Bəs o gün dedin ki, göstərdilər, baxdım, getdik, gətirdilər. Onda getdi, düzüyə qoşdular, əsini aldım, söz getdim, gəldim. Aha. 3 ay nişanlı qalmışam, 3 aydan sonra da evlənmişəm. Aha. Görürsən, martın 19 toyum olur. Döymüsən mi bu qızı? Yox, yox. Söymüsən mi? Yox, yox, xeyr. Nə əlim dəymir, nə döyməmişəm, nə söyməmişəm. Dedi, axı, döymüşəm. Bəs nə deyibdir bu qız gedib? Deyirsən, bir də onun üstündə deyib, içməm. İçməyi evi deyib deyib. Sən o çox istəmirsən. İstəmirsən. Niyə? Çox istəmir də görmürəm çox istəyir. Göstərsin ki çox istəyir. Nəsər göstərsin? Mən nə bilim necə göstərsin. Allah! Çox istəməsin, mən nə çıxırdım ki? Mən hiss eləmədim da. Yaxşı, çox istəməsin. Mən kənar adamam, hiss eləmədimsə o da hiss eləmədi. Bəlkə baxır sənə. Nə çıxırdım ifrə? Nə çıxırdım ifrə? Mən nə bilim, göstər də. Baxır sənə, göstər. Mən ailəmi dağıtmaq istəyirəm. O dağıdır, mən dağıtmaq istəyirəm. Ailəmi çox istəmirsən demirəm, ey. Xanım bunun adı nədir? Səma. Səma çox istəmirsən. Səma o səni çox istəmir. Nə istəmir? Nə bilim, çox istəyirsə deysin də. Sənin əllərin niyə belə əsir? Biraz problemim var. Nə problem? Həyəcanlandı. Həm sevindim, həm də şeydir. Hə? Sevindim də, birinci dəfədir bura çıxıram. Həyəcanlı da efirə görürüm. Nə qədər döymüsən o qızı? Döyməmişim mən. Döymüsən? Döyməmişim. Döymüsən, boynunu al.
Döymüsən, incitmisən. Yaxşı, döymüş ha. Zahar bəy, mən dəfələrlə nəyə görə soruşdum ondan ki? Döymüş ha, onda gidə əkmə. Aparat göstərək, görə mənim əlim dəyibsən, nəsə eləyibsən, mən onda oynamalıyım. Sən döymüsən o qızı, incitmisən. Döyməmiş ha. Döyməsən o getməzdi 2 ayın içərisində. 2 ayın içində o qız döyülməsəydi, orada incidilməsəydi getməzdi. Bax, elə bir şiddətin biz şahidi olduq 2 gün bundan qabaq. Rəhmətli Yaqutun məsələsində. Yaqut Nərmanın. Xoş günündən gözəl güzaralı. Adam bir şiddətin qurbanına çevirdi. Bir dən vurardım, başına bir qan sızardım. Təsəvvür edirsiniz. Həm də bilirsiniz nəyə görə. Bax, qısa bir aradan sonra biz davam eləyəcəyik. Yaqut Nərmanın başına gələn müsibət çox ağır bir faciədir. Və dünən mən adətən belə baxmaram. Çünki bununla məşğul olan insanlar var. Bizim bu Instagram səhifəsi ilə arada baxıram, çünki mənim vaxtım olmur. Bir mesaj mənə dedilər, gəlibdi. Sözün açığı, kimin göndərdiyini də mən artıq sahiblərinə mesajımı göndərmişəm, sahiblərinə. Hindiyəcə özümə gələ bilmirəm, necə pis oldum. Mənim ümid etdiyim insan mənim əlimdən apardı. O yaşamalıdır, cavandır, nə yaşı vardı? Mənim sözümü linç eləmir. Mən şokda idi, be sadəcə, başa düşmür. Əlimdən yedirsin, əlkəm ki, benim olma hər şey tələb edirəcəm. Əlimdən yedirsin, ağzından bəni yaramı qalıya düşməlidir. Məni bugün heç kimin göz yaşı təsirləndirə bilməz. Çünki ortada bir insanın həyatına qıyılıb. Sponsorlarımıza təşəkkürümü bildirmək istəyirəm. Bugün xüsusi sponsorumuz Batı Göz. Batı Göz Klinikası. Batı Göz Klinikasında icbari tibbi sığorta ilə Amerika istehsalı olan Alcon IQ linzaları və katarakta mirvari suyu əməliyyatı tam ödənişsiz olacaq. İcbari tibbi sığorta ilə getdiyiniz zaman Batı Göz Klinikasında 60 yaşdan yuxarı xəstələr üçün müayinə oktyabr ayının sonuna kimi ödənişsizdir. Batı Göz Klinikasında inəkdən azad olmaq üçün bıçaqsız lazer əməliyyatı hər iki göz üçün 900 manatdır. Alqışlarımız gəlsin. 012-310-40-33 telefon nömrələridir. Presto Gel, hemoroy insanlar arasında ən çox təsadüf edilən xəstəliklərdən biridir. Bu xəstəlik düz bağırsağın daxilində çox güclü ağrı, yad cismin olması hissiyatı, qan axma, çat, daxili və xarici düyünlərlə müşahidə olunur. İsrail alimlərinin kəşfi olan Presto Gel, rektal şamı və geli dərhal təsir göstərərək hemoroyun bütün fəsadlarını aradan qaldırır. Presto Geli hamilə qadınlar və süd verən analar da istifadə edə bilərlər. İsrail istehsalı olan Presto Geli Amerika, Kanada və Avropa ölkələrindən sonra bizim əczaxanalardan da əldə etmək mümkündür. Referansdan Qəbələ və ətraf rayon sakinlərinə şad xəbər. 22 oktyabr tarixində referansın Bakıdan dəvət olunan təcrübəli həkimlər, qulaq, burun, boğaz, damar cərrahları, neyrocərrah, uroloq, androloq, dermatoloq, endokrinoloq, revmatoloq, pediatr, infeksionist, cərrah mamoloq, onkoloqlar referans Qəbələ tibb mərkəzində pasientləri qəbul edəcəklər. Təşəkkürümüzü bildirir sponsorlarımıza. Və davam edirik. Səma telefon xəttinə qoşulur. Həyat yoldaşın. Amma sən sus, qoy qız danışsın. Ki görək nə deyir. Aydındır. Alo. Alo. Səma, salam. Salam, Zaurdur, salam. Səma, Zaurdur danışan sənlə. Ha, buyurun. Səma, ümumiyyətlə, bax, Vasif gəlib studiyamıza və sənlə barışmaq istəyir. Nə baş verib ümumiyyətlə ki, bu barışmaq istəyir? Niyə küsmüsünüz ki, o barışmaq istəyir? Zahir bəy, mən martın 19-u bizim toyumuz olub. Aha. 4 ay evli olmuşuq. Aha. O insan dediklərinə baxmayın. Özü göründüyü kimi deyil. Aha. Bəs nətərdir? Çox pis insandır. Şiddət göstərir insana, insana hörmət qoymayan, özünə hörmət qoymayan, danışdığını bilməyən, başdan xəstə insandır. Bəs sən buna niyə ərə getmişdin? Mən ona, yəni, mən kəndi qızıyım deyə aldadı veriblər. Neçə yaşın var sənin?
21 yaşım var, azadı verirler. Aileme geldiler, dediler ki, belə bir oğlandı, yaxşı da aldandım, getdim. Bəs sən tanımadığın adama niyə ərə getdin, qızım? Bəs mən yaxın qohumun tərzində, dayım güvəndim, dayıqa dedi, yaxın. Sən bu 3 ayda, qızım Səma, sən bu 3 ayda bu oğlanla heç görüşmədin? Danışıram da, yazı versiniz, olar mı danışım hər şeyi? 3 ayda çox az buyur. Müddətli insanı tanımaq. Buyur, buyur, danış. Biz hamı suçluyuq, danış. Mən bu insanın zorla evləndim. Atama gəldilər, dayım dedi ki, mən zamınam, dururam orada. Evlən, dayım razı dedi ki, araşdırmayın, axtarmayın, mən zamınam, mən tanıyıram o insanı. Bax, Səma, 3 ay bu müddətində bu adamla neçə dəfə görüşdün? Biz müddətində hər danışdığımızda, hər telefon qəsində mənim hədə qorxu gəldi. Səni kəsəcəm, səni döyəcəm. Yalandır. Yalandır, Səma, yalan. Nə olur, onun səsini alın, qurban olun sizə. Mən danışım, xahiş edirəm. Tamam, Vasif, saxla. Vasif. 6 dəfə Vasif dedim, Hər şeyi göstərirəm siz, sübut edirəm, boğazımda sağ izlərim. Qonşu mənim onun əlindən necə aldığımı, hamısı üstə danışacaq. Deməli, səni bıçaq... Vasif, mən danışıram. Görün nə deyirəm, qoyun danışım da, icazə verirsiniz. Demirsiniz, studiya çıxdım, danışıram. Atam dedi ki, sən bir dəfə nişanın qayıdır, üçün dəfə sən qayrıla bilmərsən. Çünki daiba mən güvənirəm, sənin... Kesin olmaz, uşaqdır düzələcək. Elə-elə aldandım, evləndim. Aha. Evləndim, səni təhdid eləyəndə, səni telefonda, məsələn, deyəndə ki, kəsərəm, asaram, evdəkilərə dedim mi ki, ay qardaş, siz məni kimə ərə verirsiniz? Daima ağladım, hamısı dedi ki, sənsən səhv, o uşaqdır düzələcək, hər şey yaxşı olacaq. Qaynım gəldi, dedi ki, hər şey yaxşı olacaq, aldatdılar məni. Elə bil ki, səni ərə verməkdən ötürü hamı tələsirdi də, belə deyək. Dayınla bunların nə əlaqəsi var? Bilmirəm. Onun dayımın baldızının qonşusudur bu. Aha. Əziz dayındır. Dayının adı Əzizdir. Yox, Ziyaməddindir. Niyaməddin, hə? Bəli, kağıdı var, öz adı Faiqdir. Amma elə bilir, Ziyaməddin deyilir. Bəli, buyur. Aha. Belə, sonra evləndiyimdən sonra hər şey 10 gün müddətində yaxşı geçdi. Nəyə kimi yaxşı getdi? 10 gün müddətində yaxşı getdi. Ondan sonra bu insan üzə başladı pozulmağa. İşlədi, pulum mənə gətirmədi, getdi işdi, gəldi evdə mənə döydü, telefonumu qırdı, evə bağladı, ağzımı çıxdı getdi. Hər dəfəsində saat 3-də qaynım gilə qaçdım ayaqların, 4-də qaçdım ayaqların qaynım gilə döyüldü, gəldi, helə düz 3 ay getdi. Aha. Dalaşa 3 ay getdi, ondan sonra dedi ki, mən işləmirəm. Hər həftə atam mənim çörək gətirdi, mən yedim. Aha, atan gətirirdi. Qazancı zadı hər şeyi atan gətirirdi evə. Qazancı evi atam mən dolandırır. Amma o işləyir ha, o. İşləyir, fəhli işləyir. Amma özünə. Mənə heç nə xeyri yoxdur. Səma, bax, ailə qurmuşdun. Səma, ailə qurmuşdun da. Yəni, biraz səbr eləmək olmaz mıydı? Səbr eləyirdim, dözürdüm. Amma hər gün insanı döymək olur, Zavr bəy. Hər gün insanı döymək mi olar, söymək mi olar? İnsana nə qədər deyərlər, sən artıqsan, sən istənməyib alınmısan, sən boşanmışsan, sən bursan, niyə deyilir? Niyə? Bunları mən gözməliyim. Aa, sən ailə qurub ayrılmısan. Bəli. Buna görə sən tənə eləyirdin ona. Bən niyə almışdın ki onu, yaxşı onda? Niyə evlənirsən ki? Yox, üzr istəyirəm. Bəli. Sənin övladın var mı birinci nikahdan? Bəli, yoxdur. Mən də mirəndə ailəmizi quraq. Gör, nə deyirəm? Yox, ailə qurduğun adam bilirdin ki, sən... Səma, bir saniyə. Onun çoxun bağlıyım, xarş edirəm. Səma, bir saniyə. Ailə qurduğun adam bilirdin ki, evlənib ayrılıb da, boşanıb. Bunu bilə-bilə onu niyə minnət vururdun başına ki, sən evlənib ayrılıb? Mən eləməm ki, özəyəm. İcazə verin, danışım. Buyurun. Bu belə getdi, sonra mən hər gün döyülürdüm. Hər gün zorlaşılırdım, qaçırdım mən qaynım gilə, aç susuz. Nə üstə döyürdü? Səma, səni nə üstə döyürdü? Deyirdi, niyə döyürdü? Mən gedim içki alım, araq alım. Atam bura pul gətirsin. Pul ver, gedim araq alım. Sən pulu
hardan alırdın verirdin ki? Yani hardan deyirdi gətir ver? Yəqin atasından. Atan dolandırırdısa elə səni elə ikinci ailən idi də. Atan bilirsən mən günahı elə Səmanın atasında, anasında görürəm. Birinci ailəsi alınmamışdı. Qoy ikinci ailəsini araşdırardı. Dayı dedi mən verdim. Bəyim iyi quruşqadır. Dayı dedi mən verdim. O ataya yaxşı eləyir. Necə dayı dedi mən verdim? Sonra da evdən yola salmaqdan fərqi yoxdur da kimə gedir geçsin də evdən çıxsın desinlər bunun başınızdan eksik olsun da düz eləyib. Hələ atadan hələ pul da istəyirlər. Səma, sənin birinci nikahın neçə yaşında olmuşdu? 19 yaşında. Ondan niyə ayrıldın? Onu hatırlamıyordum, ola qurban olur. Bundan da artırdı da bir. Tamam, tamam. Olsun, olsun. Sonuncu gedir məni onun əlindən qonşular alır. Boğazımı kəsirdi məni. Onun əlindən? Onun əlindən məni qonşular alıb, boğazımı kəsirdi məni. Niyə qardaş, niyə elə elirdin, niyə zülm edin? O qonşularla əlaqə yarada bilərik. Ben öldürməmişəm. Bir dən problem onun üstündə olub. İçki içdi, məhkəm döldü məni. Sözü geç çatdı, mənim xoşum gəldi. Döldü məni, qaçmaq istədim, qaça bilmədim. Ham olsun. Səma xanım, bu halı səni görən şahid olan qonşularınız efirə qoşula bilərlərmi? Onu bilmirəm mən, onu mən yalan deyərim. Mən onu biz də necə inanaq ki, siz düz deyirsiniz, indi əsəbi ola bilərsiniz. Yanındakı kimdir, atandı, dayındı? Atamdı, mənim yanındakı atamdı. Hə, bəs atan nə yaxşı razılaşdı? Bax, o cürə balan var idi, bir dənə sən taliyə alınmamışdı. Yazıq onsun, deyir, ilan vuran ala çatıdan qorxur. Adam birinci dəfə ailə quranda səhv eləyə bilər də, insanıq. Amma ikinci dəfə ailə quranda səhv eləmək artıq bu cahillikdir də. Zavur bəy, inanmışdıq, daima inanmışdıq. İnsan doğulmasına inanmaz mı? İnanmaz, inanmaz. İnanmaz qızım. İkinci tali üçün inanmaz. Gərə inanmaz. Araşdırmalıydın, yoxlamalıydın. Onun insan özü inanmır, kimsə inanmaz. Əmidir, atadır. Bunlar adamı insan olaraq, dost olaraq tanıya bilərlər, qonşu olaraq tanıya bilərlər. Siz ailə qurursunuz, siz əl olaraq tanımalısınız. Səma, sənin atan nə deyir? Deyir, ayrılın. Mən səhv danışdım. Mənim atam heç kim demirəm, hər şeyi mən deyirəm. Mənim atam yazıq, heç kim demirəm. Mənim atam onu maziyə apardı. Yox, sənin indi atan nə deyir? Deyir, ayrılın, boşanın, bundan boşanın deyir. Atam onu, onunla nə... Atam demir, onu mən ayrılıram, mən onu istəmirəm daha. O insan başlıq nəsələtdir. Yox, sən özün istəyirsən, sənin böyüyün var da, məsləhət edirsiniz. Evdə bir adamın istəməyi deyil ki, sənin ailən ikinci dəfə dağıtmaq istəyirsən. Sənin anan atan nə deyir? Deyir, ayrıl, yoxsa barış, döz, nə deyir? Yox, yaşayan adam qızın özüdür. Atası, anası buna nə deyə bilər ki? Yox, mənə maraqlıdır, görək, yəni ata nə deyir? Yəni qızını günahlandırır. Yox, indi biz qızı günahlandırırıq. Mən başa düşməm, məsələn siz qızı günahlandırırsınız. Mən elə hər ikisini günahlandırırım. Mən ümumiyyətlə valideynləri günahlandırıram. Bir dəqiqə çox özür istəyirəm. Əgər bu ata qıza ailə qura-qura da baxırsa, niyə evləndirir ki, elə öz evində də baxsın da? Özündə baxardı da. Buna evləndə də baxardı. Niyə ki, mən niyə belə düşünürsünüz? Elə ailələr var ki... Ailə qurubsa, niyə baxır, qoğlan baxsın? Mən bu ailəyə şamil eləmirəm, amma Vasif gilin ailəsinə demirəm də. Ümumiyyətlə, elə ailələr var ki, elə atalar var ki, müəyyən mənada bünövrə olana qədər, əgər əlində imkanı varsa, qızına kömək eləsin də. Nə var ki? O da görsən, gəlir ki, qızdan pul tələ Zavru bəy, mənim atam onu həkimə apardı. Onun çıxı problemləri var. Onun xəstəxanada yatmaqda var. O xəstəxanada yatır, o ruhu xəstədir. Bu? Bəli, o. İnanmırsınız, araşdırın. Öyrənin əşi, onun problemləri var. Mənim atam onu həkimə apardı. Bax, mən onda, mən onda, bax, mən belə məqamda, bax, bunun da valide. Sənin atan anan varmı? Necə? Anan rəhmə, bunu, bu qız oğlanı deyirəm, Vasifi deyirəm. Və sən təzdən, hə? Hə, nə danışırsan? Sən bilirsən, Bakının kətlərini tanıyırsan, ən çox hansını tanıyırsan? Mikrofonu. Hər hansını? Məsələn, birinin adı. Bakının kətləri, İrmiyan var, nədir? Bakının kətləri, bir şəhərini tanıyır. Məsələn, Maştağanı tanıyırsan? Tanıyıram. Olmuşsan orada? Ha, olmuşam. Harada olmuşsan orada? Maştağada yatmışam orada. Harada yatmışdın? Şehirdə, xəstəxanada. Nəyinə yatmışdın, niyə yatmışdın orada? Biz problem var idi, biraz. Nə problemi? Başımdan biraz problem var idi. Başında? Nə vaxtdan var başında problem? Çoxdundan, uşaq vaxtı. Uşaq vaxtı? Ha, həm də əskəri getməmişdim, çaxlatmışdım. O problemə görə? Rəhmətli anam pensiya düzəltmişdi. Pensiya düzəltdirmişdir. Əskəriyə getməməkdən ötürü pensiya düzəltdirmişdir. Bəli.
İnanmasa zorba istemem. Derman zat içirsen ha? İçerim ha. Ne derman içirsen? Ne olur, baş ağrısı. Yok, dermanlarım var, xüsusi dermanlarım var ki, sen onu kabul eləməlisən. Eləmişəm, şey almışam, hamısını da eləmişəm. Reseptin var? Var, evdədir. Vardadır? Evdədir. Hansı evdə? Yaşadığım yerdə. Yaşadığınız yerdə. Hı. Ha. Samanı nədər döymüşdün? Döyməmişəm. Bəs neyə nədir? Döyüb eləməmişəm. Mən çıxıb səhər işə getmişəm. Xeyr, xanım, xeyr, yox. Səhər çıxıb işə getmişəm. Səhər çıxıb işə getmişəm. İşte işə gedəndən sonra da çıxıb getmişdim. Fəhlədə. Fəhləliyə. Nə qədər qazanırdın? 30 manat işdi. 30 manat işdi. Nəyinirdin 30 manatı? Heç nə, gətirirdim. Kimə verirdin? Ailəmə verirdim. Səməyə verirdin. Səməyə verirdim, qardaşıma verirdim. Qardaşına da verirdin. Sənin kartın indi kimdədir? Kartım nə kart? Təqaüd kartı. Belə kartım yoxdur, maaş kartım. Mən İşte. Yox, dedin ki, təqaüd alıram da pensiya alıram dedin. O kart kimdədir? O hələm almamışam da, 2 ildə almıram pensiyanı. Niyə almırsan ki? Dayanıb da. Niyə? Bu atışmadan bəri dayanıb. Bir də mənim hamısını dayanıb. Ha. İndi sən belə lap pis olanda nə tər hərəkətlər edirsən? Yaxşıdır belə. Başım salıb işməyəcəyim işdən deyib. Yox, belə dərman içməyəndə nə tər olursan? Yaxşıdır. Yaxşı olsun. Neçə vaxtdır dərman içmirsən? 10 gün olar, 10-15. 10-15 gündür dərman içmirsən? İçmirəm. Niyə? Bu gedən olsun, alacağım götürmüşdüm, dərman da içdim. Ondan sonra bir dəfə də getmək, kim dedi, yaxşısın. Yaxşısın, dedi. Hə. Aha. Malcəm... Belə gözünü adamlar zaten görsənir, elə görsənir, dərman. Görsənir, hə. Görsənirlər. Nə tər adamlardır? Yaxşıdır da belə. Bilərəm. Tamam, şu kardeşim koşun. Ha, kardeşin koşacak. Ha, size destek olsun. Ha, ben bir şey demek istiyorum valideynlere. Azizlerim. Balasını. Cahillikten kurtulun. Sizin balanız boşanıb, o demek değil, o eksikti. Siz onu kime geldi vermelisiniz? Yok, boşanmışa niye böyle bakırlar kime başa düşebilirim? Siz onu kime geldi kimin başına gelmez ki boşanma hadisesi? Ha. Kim sığortalanıb ki boşanma hastasınız? Uşaqları xəstə olan ailələrə burada müraciət edirəm. Övladınız ailə qurandan sonra düzəlməyəcək. Bəzən gəlib soruşurlar, psixiatr xəstədir. Ailə qursa bəlkə düzələr deyə. Yığışdırın bunları. Bəzi ailələr var ki, qızının boşanmasını özünə çox böyük fəlakət deyir. Ona görə qızını kim alır alsın, təki evlənsin deyə. Əsl fəlakət odur ki, iki gün bundan qabaq biz hər birimiz şahid olduq. Bəli, necə Yağutun. Bir faciə oldu. Yağutun bax, ölüm. Bəli, Yağut, Allah qəni qəni rəhmət etsin, Yağut xanımın. Heç kimin ağlına gəlməyən bir hadisə baş verdi. Yəni, bundan dəhşətli hadisə nə ola niyə bilər ki? Deyim? Eyb yox, sənin evladın boşanıbdır, sıx qucağını ətraf saxla. Ətraf mühitin qınağı. Ona da, sən ona da, onun evladına da elə gözəl münasibət göstərir. Kimlərin yaptı məsələsində? Ümumiyyətlə, filan kəsin qızı boşanıb oturub yanındadır. Ətraf mühitin qınağı. Boşanıb-boşanıbdır, ərə gedən də olur. Heç kəs qınağı eləmir, boş sövrətdir. Sadəcə özləri sanki bir misiya kimi. Ömrü boyu ailə qurmayan da bilirsiniz necədir. Yani Zahir bəy, mən bu mövzuda bu oğlanı heç qınamıram. Bu xəstədir də. Əməlli başlı xəstədir. Mən artıq danışdı və qınamıram. Mən Səmanı, Səmanın valideynlərini qınayıram. Ona görə qınayıram ki, Səmanın xəstə adamı uşağını verib. Və oğlanın valideynini qınayıram. İkinci dəfə ailəsini verib xəstə adamı. Yəni, mənim qızım, adamın qızı bir dəfə ayrılıbdır. Bəli. İkinci dəfə sən qızını təzdən ərə verirsən. İnsan araşdırmadan. Bunu Zahir Bey. Axı canlarını qurtarmaq istəyirlər, necə qurtarmaq istəyirlər? Niyə qurtarmaq istəyirlər? Qardaş, mən qızımdan canımı niyə qurtarmalıyam ki? Baxı deyə Zümrüd. Zümrüddən də, Zümrüd də helərə gedib də. Gəl bura. Sən də helərə getmisən də. Canlarını qurtarmaq istəyirlər də. Tez, birincisi 17 yaşı oldu, ver canını qurtarmaq. O can qurtarmaq. Sonra boşaldısa, boşaldısa mümkün isə itələ getsin. Daha da çox problemin artmağı deməkdir. Can qurtarmaq deyil. Oğuzu araşdırmaqdan ötürü mən durdum, getdim, bütün mersini ayağa qaldırdım. Daha araşdırmadığım, soruşturmadığım. Qız uşaqlarını düzgün tərbiyə eləmirlər, sonra da idarə eləyə bilmirlər deyə ərə verirlər də. Tez, ərə verir. Dünyanın başında ərə gedəcək. Oxudum, qız, yəni mən hal-hazırda Vasifin heç bir sənədini görmədiyimə görə, mən üzr istəyirəm.
Mən əlində heç bir sənədini görmədiyimə görə adama deyə bilmərəm, sən xəstəsən, sənin ruhi problemin var. Bunu mən deyə bilmərəm. Yox, rəftarından... Ən azından gözünün için oynamasından belə... Zümrüt gətirdi, zümrüt gətirdi, iki dənə uşağını qoydu, çıxdı, getdi, indi qayıdıb uşaqlarının dalınca. Mənə bu daha çox xəstə təfəkkür kimi gəlir, nəinki arvadımdan barışmaq istəyirəm deyən oğlan. Göz zümrüdün gördüyü iş düzgün işdir ki, zümrüt o iki dənə uşağa ömrü boyu onu da bilməyəcəyi travma verdi. O təzdən onu götürüb istəyir əlin içində saxlasın, o psixoloji travma ömür boyu beynində qalacaq. Uşaqları götürüb yenə tərəfdən. Zavur bu günləri verilən uşaqlardır bunlar. Bəli. İndi gəlib ki, istəyirəm. Götürəcəm, geri götürəm. Sənə biz burada yalvardıq. İndi uşaqla işləyirəm, uşaqlarını geri götürəcəm. Bırakalım, səhvini başa düşürüm. Uşaqlar səhvini başa düşmüşəm, yəni insan qızım. Ama məncə bundan sonra uşaqlarınıza sahiblər. Yo, yo, mən uşaqlarım. Reklamlardan həmən sonra burada olacaq. Və deyəcəklərim var. Deyəcəklərim var bəzi məqamlarla bağlı. Mənə, mən kimsənin, Kübra xanım, üzr istəyirəm. Mən kimsənin acısından proqramda reyting qazanmaq istəyən bir aparıcı olmamışam. Mən televiziyada olanda bəzi indi o insanlar ki var, mənə mesaj yazıb, o insanlar heç hələ orta məktəbə də getmirdilər. Yazmaq qaydası nədir, onu da bilmirdilər. Acınızı heç bugün də bilmirlər. Təəssüflər olsun. Mən acınızı başa düşürəm. Ona görə çox sərt reaksiya vermirəm. Ancaq mənə, övladlarıma, dil uzadan insana, mən həmişə demişəm ki, mən qarışı sevmirəm. Sevmirəm. Nə etməyi sevirəm, nə də eşitməyi sevirəm. Eşitməyi belə sevmirəm. Ancaq bu məsələdə mən bu sözümü deyəcəm. Kim mənə və mənim balalarıma nəyi arzuluyursa, Allah 10 qatını ona və balalarına nəsib eləsin. İbrahim bizə burundan nəfəs alma problemi ilə müraciət eləmişdi. Gecə yatarkən xoruldamalar, ağız açıq yatmalar, gün boyunca rahat burundan nəfəs ala bilməmək şikayəti mövcud idi. Eyni zamanda nevroloji problemləri də var idi İbrahimin. Bugün İbrahim'in əməliyyatını tamamladı. Həm burundakı artıq ətini adenoidektomi əməliyyat elədik, həm də burun balıq qulaqlarını radiofrekans. Lütfən, telefonla çəkin, atın bizə ki, bax, bu adamdır, bənzətdim, xayiş edirəm, köməklik edin. Orada sən, ay bala. Bu ananın fəryadına biganə qalmaq. Ildir səni didərgin salıbdır ruhiyyə. Onun başı əldə olsun, o çoxdan gəldi. Elə şeylər var ki, mən onları kimlərdənsə eşidirəm, səndən eşitməyə əvəz. Siz sadəcə olaraq baş soyuqluq eləmişsiniz o qıza qarşı. Rədd eləyin, geçsin demişsiniz. Biz davam edirik. Rusiyadan mənə bir video atıblar. O videonu birazdan təqdim eləyəcəm sizə. Rusiyadan olan videomuz. Və dünən biz əməkdaşlar, mən bilirsiniz, tərhanəni göndərmişdim məhz Yaqutun məsələsi ilə bağlı qarşı tərəfin evinə.
Biləsivar rayonunun Ağayrı kəndinə getmişdilər və bəzi canlı bağlantılarımız oldu. Daha sonra Orxanın məsələsi ilə bağlı bir telefon bağlantımız oldu. Meza qoşuldu, sonra ara qarışdı və veriliş bitdi də. Biz onu davam eləyə bilmədik dünənki gündən sonra. Və orada baş verənlər var verilişdən sonra, yəni canlı yayımdan sonra baş verənlər və mən istəyərdim ki, onları da eşidək, əgər mümkündürsə, xalanın dediklərini düzdür. Şəlalə bugün bağışlamır, təbii ki, haqqıdır, mən ona haqq qazandırıram. Çünki haqlıdır adam, adamın bacısı. Yəni, xala yenə də söylüyor ki, deyəcəkləri nə var, mən bilmirəm, gəlin birlikdə onu izləyəcəyik birazdan. Onun dediklərini izləyəcəyik birazdan. Mən Şəlaləyə səbir diləyirəm və Allah səbir versin. Əgər Tərana gedə bilərsə, bir baş çəksin, görək necədir vəziyyəti Tərana, mümkündürsə. Amma tutaq ki də günahı varsa, sən onu boşa getsin. Niyə cəmaat öldürürsən? Təəssüflər olsun ki, proqramlardan da olun. Zəhmət olmasa, bu günlərimdə bir baş çəkərsən, ona bir baş çəkərsən, zəhmət olmasa. Buyurun. Zahar bəy, əgərlərim xoşun gəlmirsə, yaşamaq istəmirsənsə, hansısa hərəkətindən xoşun gəlmirsə, ümumiyyətlə, söhbət Yaqub xanımdan getmir də, hansısa bəydən xanımdan gedir. Boşa getsin, adam öldürmək nədir? Sən bir dənə qarışqanı yarada bilmərsən, bir insanı, kiminsə bacısını, anasını, evladını nəyə görə öldürürsən ki? Bir nəsili viran qoymaqdır o. Heç bir halda kimsə ixtiyar verilmir ki, o can alır. Zahar, dünəndən danışırsınız, mən də sizə baxıram. Mən də çox pis oldum. Sənin kimi mən də qarşıyam, qadına qarşı, şiddətə qarşıyam və bütünlüklə bütün ziyalılarımız, gənclərimiz, ana-babalarımız, bütün verilişlərdə qadına qarşı, şiddətə yox deyirik. Yox deyirik, yox deyirik. İndi bilmirəm orada nə olubsa, çox haqlıdır qızım. İstəmirsəm oğlum, boşa. Dövlətin qanunu var. Yox, nə ola bilər ki, 8 ildir sən bu adamın yanındasan, 8 yaşında, 9 yaşında uşağın var, nə ola bilər, 10 il, 10 illik bir evliliyin var, son bir ayda gəlib gizdin-gizdin barışmısan, istəmirsən ki, bu adamın yenə yanında olasan, bu adamın ürəyinin böyüklüyü səni yenə qəbul edib. Yəni, doğulandan eyni ailədə olmuşsan, qız gözünün qabağında böyüyüb, yəni, nə ola bilər ki? Nə ola, biri deyir dəyişdi, biri deyir nə bilim nə oldu, hamı dəyişir də, hamı səhniyə gələndən sonra hamı da dəyişdi olur da. Əylinə fikir verirsən, başına fikir verirsən, qeyninə fikir verirsən. Arvadı dəyişməyib mi? Özü dəyişməyib ki, hamı üçün sakit görünən adam bir qatilə çevrildi, dəyişiklik deyil. Mən dünən o sözü dedim, elə bir dəyişiklik deyil. Çox qısqancı idi, o sıra dedim. Əlim əlimdən toylara getməyə, kanallara çıxmağa icazə verəndə niyə verirdin onda? O zaman deyəydin ki, mən sənin müğənni olmağını istəmirəm. Başlayanda qoymayaydım. Bu qız artıq gəlib, xalq tanıyır, yavaş-yavaş sənətə gəlir. Körəyini qazanmaq istəyirdi. Bəli, öz ayağının üstündə durur. Ondan sonra başlayırsan ki, mən səni pul qazananda icazə verib, pul vermək istəməyib, ona görə də öldürüb. Bir aydan sonra hərlənib, fırlanıb gəlmirsən, barışmırsan bu insanla. Və ürəyini yenə ələ almışsan, o yenə onun böyüklüyü ki, səni qəbul eləyib. Yaqud çox sevirdi yoldaşını. Yaqud həm sevirdi, həm də Yaqud o qədər sakit təbiətli insandır. Yəni ki, deyirlər, çox Rusun sözü var, edir, çox dobrı qız olub. Çox ürəyə açıq. Valla, mən o qızın bizə gəlib gedişini də görmüşəm, hər şeyi görmüşəm də. Yəni, o qızda artıq əskik başqa heç bir hərəkət mən burada görməmişəm. Siz təsəvvür edirsiniz. Öz genidir də, öz nəsli. Şəlalə gələ, zəhmət olmasa, Şəlalə, sən gələ bilmirsənsə, bizimkilər gələcək sənin yanına və birazdan bağlantımız olacaq və birazdan mən, dünən xala da deyir ki, mənim üzüm yoxdur deyir, amma mesajlar var idi, altında bir mesajlar var, nə, baxın, üzüm yox idi, amma gedib gəlmirdim, qız gəlirdi, burada otururdu, cümlələrə baxın, deyir, qız gəlirdi, burada otururdu xanım kimi, mən ona qulluq eləyirdim. Gəlinin də, bugün mən də mamam gilə gedəndə, mamam heç kimi imkan vermir ki, hamı otursun, mən özüm eləyəcəm. Mənim mətbəximdə xanım mənəm. Burada nə var ki? Sətiraltı sözlərini deyirdi. Sətiraltı. Və dəfələrlə ondan söz soruşuldu. Və dəfələrlə o qayıdıb, biz baxdıq görkəminə ki, sakit adamdır, kənd adamıdır, əlləri qabarlıdır, bəlkə falan bəşmə. Şəlalə mənə oradan mesaj verdi əslində ki, Zahur,
bu aldadıcı görüntülər ola bilər. Mən demirəm o qadın necə insandır, pisdir, yaxşıdır. Mən tanımıram. Mən tanımıram. Ancaq o mesajlar ki var idi ki, ötürülürdü ya. Getdim elə başımı təzyiqim qalxdı, başımı götürdüm, qaçdım, gəldim. Bəli. Niyə başın qızın nevidir də? Niyə başını götürüb qaçırsan? Səbəb nə idi ki, başını götürdün? Yo, bilmirəm, onu açıqlamır. Orada nə olaylar baş verib ki, bu başını götürüb qaçıb? Xanım, onu səbəb, araşdırmaq lazımdır. Elə idi, zamanında onu çəkib aparardı. Artıq rəhmətə getmiş bir insan arxasınca, sən əgər yaxşı insansansa, düzgün insansa, insansansa və sənin oğlun günahkardırsa, bir insanın həyatına son qoyubsa, sən oradan deyirsən ki, mən pis olmuşam, buradan sətiraltı sözlərini yeridirsən. Yəni ki, o sözdən bu söz heç bir-birinə uyğun deyil. Heç bir uyğun gəlmirdi. Yəni, bax, qohum evliliyinin də ən pis tərəflərindən biri budur. Görürsünüz nəticəni, iki bacı bir-birindən düşmən oldular. İki bacı bir-birindən düşmən. Həmin sujeti sizə təqdim eləyəcəm. Deyəcəklərini burada varaq-varaq biz müzakirə eləyəcəyik. Müzakirə eləyəcəyik. Heç kim qohumlan deyə. Yəni kimsəyə ixtiyar verilmir. Eləməsin. Çox ağırdır, çox, çox. Əlbəttə ağırdır. Həddən ağırdır. Sən təsəvvür elə, sən gətir ginən xalxın balasını, nənəm deyirdi, beyman elə ginən. Yəni sən bunu niyə bu vəziyyətə qoydun? Və bu adamın balası qaldı və bu adamın sabahı var idi. İndi gəlin icazə verin, mən belə bir deyən paralel aparayım burada. Biz hamımız bilirik ki, biz patriarxal bir cəmiyyətdə yaşayırıq, düzdürmü? Kişi hökmranlığı, kişi əli. Mən elə deməzdim. Dünyada, patriarxal dünyada yaşamırıq mı? Patriarxal dünyada yaşayırıq. Yəni kişi hökmranlığı olan dünyada. Amma bununla paralel olaraq bizim istedadlı qadınlarımız var. Mən hələ dünyadan danışıram. Bizim savadlı qadınlarımız var. Bu sizin şəxsi düşüncəniz ola bilər. Xeyr, şəxsi düşüncəm deyil. Bu şəxsi yanaşmanız ola bilər. Ay qardaş, yəni mən bir dəqiqə. Oy məsələlərinə görə ola bilərsiz patriarxal nədir? Ay Cavur, sənin soyadın kimin soyadıdır? Atanın, ananın? Zaur Baxşəliyev kimin soyadıdır? Ata soyadı. Mən Hüseyin Sultanov, mənim atamın soyadıdır. Bax, buna patriarxal cəmiyyət deyirlər. Yəni, soyad atadan keçir. Bax, bunu demək istəyirəm. Patriarxal cəmiyyət budur. Harada matriarxal gedir ki? Amma, heç yerdə. Bəs mən dünyanı deyirəm. Bugünə qədər belədir. Bəs mən dünyanı deyirəm də. Amma bu qanun o demək deyil ki, cəmiyyət hamısı belədir. Başa düşmədi. Cəmiyyət ümumiyyətlə belədir də. Bax, hər hansı bir... Elə strukturlar var ki, orada kişilər daha çox təqdim olunub. Elə bu dövlət strukturu da ola bilər, özəl də ola bilər, elmi cəmiyyətlər də ola bilər, incəsənət də ola bilər. Əksinə amma yavaş-yavaş dəyişilib. Siz icazə verəcəksiniz. Yəni patriarxallıq ən azı burada yoxdur. Görürsən, burada gender bərabərliyində sənsən bir dənə kişi ekspert olaraq. Dörd dənə qadın ekspert var burada. İcazə verərsiniz, mən fikrimi tamamlayayım. Buyurun. Patriarxal cəmiyyət o demək deyil ki, kişinin kişi birincidir, qadın ikincidir. Patriarxal cəmiyyətin özünün qaydaları var. Biz hər birimiz bilirik ki, qadını qorumaq lazımdır, qadına xidmət eləmək lazımdır, qadını belə deyək, ucaltmaq lazımdır. Patriarxal cəmiyyətin, bu da qayda, patriarxal cəmiyyətin qaydalarıdır. Düzdürmü? Biz qadına nəcib bir varlıq kimi yanaşırıq. Yəni patriarxallıq o demək deyil ki, sən hegemonluq eləməlisən və dominantlıq eləməlisən. Xeyr, patriarxal cəmiyyətdə əksinə kişi qadını xidmətindədir. Qorumalısan, bəli. Biz onu daha az işləməyə qoyuruq, ağır yükü özümüz götürürük, qapını biz açırıq, liftə birinci mətləbə onu buraxırıq. Mətləbə gələk, sen doktor, mətləbə gələk, nəyi demək istəyirdin? Nəyə gətirirəm? Amma buna paralel olan, olaraq da bəzi... Mən təəssüflə deyirəm ki, bax, mən yaşadığım ölkədə belə bir nümunələr var ki, oradakı qadın sıxılır, qadın dışlanır, qadına zorakarlıq verilir, qadın belə deyək, kifayət qədər dəyərləndirmir. Söhbət deyicə, həyat yoldaşın qadından getmir. Söhbət deyicə, misal üçün, oğul doğulanda hamı çox sevinir, nəinki qız doğulanda. Mən qız doğulanda. Seleksiv abortlar baş verir ki, qızlar az doğulsun. Mən gecə gündüz dua eləyirəm Allaha ki, mənə bir qız övladı versin inşallah. Amin inşallah. Amma sən oxşamasın. Amma sən oxşamasın. Amma baxın, başqa bir nümunə görürük. Bu xanım 21 yaşında artıq 2 dəfə uğursuz ailə qurubdu və təbii ki, bunda həmin o patriarxların, o ailənin, o qızın, atasının mı, dayısının mı, əmsinin mi, mən bilmirəm kiminsə. Orada rolu hiss olunur. Yəni ki, verim getsin. Doktor, sən çox və sabah başına da gələcək, heç kim bilmir. Həyatım, sən çox qəşək danışırsan. Amma bu Vüsal, adın Vüsaldır. Bu Vasif, o nə sən deyəni başa düşmür. Nə də o 21 yaşında... Kübra xanım, mən Vasif üçün danışmıram ki, mən 10 milyonluq Azərbaycan üçün danışıram. Biz elə həmişə bayağı danışa bilməliyik axı. Bunlar onu bilseydi, bunların əgər savadı olsaydı... Yo, çox savadlıdır ailəsi. Yo, məktəb oxuyum.
İki tane roman oxuydu. Hayatta bilseydi ki. Valla o kadar roman oxuyup ailesi dalmış insanlar var ki. Yani tek romana bağlı değil bu. Eve bir tane bu getirdiler. Hesteye bakmaya. Dünyada habersizdiler bunlar evlerinde. Bakın Ruhiye 23 ildi yoktu. Ruhiye 22 ildi yoktu. Ama dünen onun anası ben garibe baktım. Mikrofona. Dünen ne kadar ana... yalvarırdı eliydi. Duran bile o ekspertlere ha, hatta bana da qayıtdı ki sen şeydi. Bak gelmərəm ha. Gözlər. Gelmərəm deyirsən. Gelməri elə gelmərəm elə deyirsən ki elə bir ki mən qızımı axtarıram. İndi şəkərim yanımda qalxıb halım da yoxdur. Mən bu deyir ki feyzi var ha. Deyir ki neçənci ildə pul göndərib bizə? Feyzi göndərməyib ki, qızla göndərdi. Feyzi yanında idi bunun. 2003, 2004, 2005. Feyzi onun yanında olubdu onda, hə? O 2 il əskərlikdə olub, o əskəriyə gedənə qədər onun yanında olubdu. Əskərliyə gedənə qədər yanında olub. Ruhiyyə də 17 yaşında elə cəllab, əskərliyə gedib gəlib. Ruhiyyə də 17 yaşında da. Ruhiyyənin 17 yaşı yox, oğlanın 17 yaşı olubdu. O gəlsin çıxsın ortalığa, desin mən Ruhiyyənin yerini bilirəm, Ruhiyyənin yanında olub. Bizdə də Feyzi adında adam yoxdur. Mən nətər yalandan deyim ki, Feyzi var. Biri zəng vurur orada. Bir tapsınlar, gəlsinlər. Ay gözəl xanım, ruhiyyə... ay sənə quzu kəsim. Və bu bacı zamanında elə addımlar atıb ki, bu deyilər də. Sən də deyirsən ki, bu ən soğuk, daha soğuk. Mən demirəm. İndi kimsə? Mən demirəm. Kimsə baxın, deyirəm. Baxın, yo, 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 yo. Mən onsuz da demədiklərimi, mənə hərri fırıb sırmaq lazım deyil. Mən dediyimi çox yaxşı bilirəm nə deyirəm. Mən dediyimi çox yaxşı bilirəm nə deyirəm. Ölkədə... İntihar hadisəsi olur, adam özünü öldürür. Bütün media, bütün dünya, aləm bundan danışır. Biz də bir yanaşmamızı eləyirik. Yenə mənim dediyimə gətirirlər. Zarbi, Zarbi mən dünənləri efirdə yox idim. Yəni orada başa düşürəm, başa düşürəm. Yəni hadisə olur, Zaur deyən belə oldu, mən Zaur deyən belə oldu. Mən dünən qulaq astım. Yəni qardaş, əvvəla bu adam özünə qəsd eləyibdir. Birincisi məsələdir, bir sosial mən çox üzr istəyirəm. Mən çox üzr istəyirəm. Ehtiyac yox. Yəni, mən bunu bir mesaj olaraq biz göndəririk ki, insanlar, siz özünüzə qəsd etməklə heç bir nəticə əldə eləyə bilməyəcəksiniz. Və bundan heç bir məsələni, heç bir borcu, xərci, heç bir örtülü qalacaq məsələlər qalmayacaq örtülü. Bundan həyatınızı, əgər belə bir addımı atmaq istəyən insan varsa, dayansın, dursun. Bu sosial layihədir. Mənə o Məmməd... Qulu da olsaydı, Zaur Qulu da olsaydı, kim olmuş olsaydı, kimliyinə asılı olmayır. Bu filankəsin adamıdır deyə yox. Filankəsin kimidirsə yox. Mən elə hələ onun özünü daha çox tanıyıram, nəinki filankəsini. Yəni söhbət ondan gedir ki, biz sadəcə olaraq bugün bu ictimai bir məsələyə çevrildi. Hər kəs tərəfindən danışılan bir məsələyə çevrildi. Bundan biz də danışmasaydıq, biz də öz mövqeyimizi bildirməsəydik, bu doğru olmazdı. Ən azı ölkədə, vətənimizdə, ölkəmizdə indi sosial layihə olduğumuza görə bizə aid bir mövzudur bu. Və bu mövzunu işləmədiyimiz halda, hə, filankəsdir, bəşmənkəsdir, hər kim olursa olsun, kimliyindən asılı olmayaraq, burada kimsə suçlanmayıb ki, burada kiməsə deyilməyib ki, sən öldürmüsən filankəsi. Biz bunu deyə bilmərik ki, bura televiziyadır, bura sosial layihədir. Biz sadəcə ora niyə baş verib belə bir hadisə və belə bir şeylər cəmiyyətdə olmasın deyə. Nəyin üstünü ört bastırıq eləyirik ki biz? Nədən çəkinəcəyimiz var ki? Nədir qorxudan? Hadisədir. Adam özü yazıb, qoyub və intihar edib. İstəyirəm ki, Məlahət xanımı dəvət edim yanıma, mənim dəyərlimi, əzimi, zəhmət olmasa... Bizim bir uğurumuz var, İlahiyyə. Qız, sən o qızsan. İlahiyyə, xoş gəldin sən. Tamam, böyük bir dəyişiklik olubdur səndə məlli başlı. Həqiqətən də, maşallah. Alopesiya özə total alopesiyalarda var idi onda, yoxsa ümumiyyətlə tökülmə var idi? Qızımızda saçları yanıq idi, diblərində qızartı, yağlılıq var idi, saçları uzanmırdı. Ona görə də həm stresi var idi, həm vitamin çatışmamazlığı var idi. Biz ona hər tərəfli müayinə elədik və müalicəsini apardıq. İndi şükür Allah, saçları uzanıb, saç dibində olan yağlılıq, qızartı, o yanmış saçlar
keçib, indi o saçları uzanır. Hələ bu cəmi 5 aydır. Yəni 5 ay üçün yetərlidir. 5 aydan sonra da lap gözəl olacaq. Allah görsə, daha uzun saçlarla gələcək. Çünki saçlar o qədər ırpalanmışdı ki, yanıq, quru saçlar. Keyfiyyətini itirmişdi. Ümumiyyətlə bitmirdi. Nə bitirdi, nə də ki uzanırdı saçlar. Nə ölçüdə var idi, o ölçüdə də qalmışdı, tərpənmək bilmirdi. Yəni böyük bir stres də var idi burada. Siz onu biləsiniz ki, sizin təkcə saç probleminiz saç problemi deyil ha. Bu faktorlar o qədər böyük faktorlar var ki, stresə bağlı faktorlar var, parazitlərə bağlı faktorlar var, qan dövranına bağlı faktorlar var. O qədər faktorlar var ki, hormonal problemlərlə bağlı saç tökülmə var. Yəni siz autoimmün xəstəliklər, siz təsəvvür edirsiniz, siz elə bir siz getdiniz, balzamı çəkdiniz, ondan hər şey bitdi mi? Xeyr, bunun kökündə dayanan səbəblər var. O klinikada xəstəliklər araşdırılır, analizlər verilir, bəlli olur ki, məsələn, filankəs autoimmün xəstəlikdə birində hormonla bağlıdır, birində stresslə bağlıdır, birində parazitlərlə bağlıdır. Bəli, o nəfər gələ bilər, onun da fərqli səbəblər. Tam fərqli səbəblərdən. Bəli, bəli. Çünki xəstəlik, yəni çox adam elə bilər, elə saçım tökülür, hamı deyə bilər. Amma hər birində fərqli tökülmədir. Çünki hamı da eyni müalicə getmir. İndividualdır da, fərdidir. Həmi daxildən, həmi yerli olaraq balzamları istifadə eləsək də, daxili problemləri aradan qaldıraraq hər tərəfli müalicələr aparılır. Mamedova Zinaida Vasilyevna. Zinaida. Atası ilə anası ayrılıb bu insanı. İndi daha hazırda mənə Rusiyadan bir video görüntü ilə yığıblar. Sankt-Peterburqdan yığıblar. Və İsmail Nəzərli bizlə bərabərdir. Və Məmmədov Edik Ağa Mirzə oğludur. Bu ekranda gördüyünüz. Kamera gələ bilərmi mənim yanıma? Zəhmət olmasa gəl bura. Вы стойте там, пожалуйста. Мы же с вами разговариваем. Biz sizinlə danışırıq. Siz kimi axtarırsınız? Edik indi kimi axtarır? Bacısı Nigarı. Ələtdə yaşayır onun bacısı. Aha. İmamedov Novruz Ağa Mirzə oğlu. Это ваш брат? Да, Мамедов. Мамедов Новруз. Мамедов Новруз Ağa Mirzə oğlu. Новруз вы сказали, да? Эдик, слушайте меня. Üç kardeşi var, bir bacısı var. Yoksa bir neçə bacısı var? Ya, iki tane bacısı var. Biri de Ukrayna'dadır. Ukrayna'da olanın adı Sveta'dı deyəsən. Bəli, bəli. Neçə ildir görmür bacılarını, qardaşlarını edik? Qardaşlarını və bacılarını görmür. Bu evin balacası olub, yoxsa böyüyü olubdu? Ha, 67 yaşı var, ən böyüyü edikdir. Bəs necə oldu ki, bacılarından ayrıldı, qardaşlarından ayrıldı? А вы там с кем вы остались там? Ага. A, bunlar hamısı bir atanın, bir ananın uşaqlarıdır. Mama,
Deməli Sveta, Nigar, bir də Edik, kimin övladlarıdır bu? Zinaidanın uşaqlarıdır da. Bəli. Zinaida atası ilə evlənəndə Bakıda qalıb, Azərbaycanda yaşayıblar. Harda, hansı istiqamətdə yaşayıblar? Bakının harasında? Gürümbə? Qurumba, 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 hə? Qurumba var mı Lənkəranda? Aha. Bəs Zinayı da Bakıda rəhmətə gedib, yoxsa Sankt-Peterburqda? Rus qəbirsanlığında dəfn eləyiblər. Sveta gedibdi Sankt-Peterburqa, Nigar qalıb Lənkəranda, yoxsa Nigar Bakıya gəlib? Tapılacak mı Vüsal? Anan ölsün Aybala. Kaynar xəttimiz ixtiyarınızdadır. Zəng eləyin, yazın, özüm cavab verirəm hamısına. Məni vuran mənim öz doğmalarımdır. Gəldim, gördüm, deyir ki, nə danışırsan, yalan demə. Bıraxmadılar içəri. Nəinki bacımın, bütün nəslimin üstünə xərc etmişim. Xəbər aldıq indi. Sözün açığı mən bilmirəm bu nə qədər dəqiqdir yoxsa yox. Gülzar xanım, sənin çox şeyi xatırlamamağın bəzi məqamları çox düyünə salır. Yadına sala bilməməyin. Mən demirəm qəsdən yox. İllər keçib əsəbin, stresin, şəkərin, hər şeyin. Feyzi bizə dedi ki, baxın, mən bilmirəm hardan. Feyzi lazım olsa yenə qoşarıq efirə. Feyzini. Və birazdan canlı-canlı kameralarımızda bir yer var. Oradan sizə canlı bağlantı eləyəcəyik. Diqqətlə izləyin. Və dünən biləsuvardan çəkilən material da sizə təqdim eləyəcəm. Feyzi, qoşarsınız Feyzi nefirə. Bax, bu ardıcıllıqları biz görmüşük. Bir, qızın gedəndə, onun itəndə onun 4 yaşında artıq qızı var idi. Mikrofona deyə. Bəli, mənim qəyyumluğumdadır. Sənin qəyyumluğumdadır. Mən götürmüşəm qəyyumluğumu. 2003-ə qədər biz hər şeyi bilirik. Evlənmişdi, boşanmışdı, ikinci dəfə ailə həyatı qurmuşdu, yadigarla ailə qurdu, yadigar onu götürdü, apardı, gəldilər, sonra yoxa çıxdı. Elədir, elədir. Yoxa çıxandan sonra biz araşdırmalarımızı nə qədər etdiksə, sadəcə olaraq
Sadəcə olaraq bir daha söylüyorum. Bənzədənlər, oxşadanlar, mən görmüşəm deyənlər var idi. Ta ki Feyzi bu studiya zəh vurana qədər. Feyzi o qədər dəqiq dedi ki hər şeyi. Ki Ruhiyyə, Xəyalə iki adı var. Çalışıb Sumqayıt yolunun üstündə olan kafelərdən birində. O kafelərdən birində ki, onları sonra dağıtdılar, ləğv elədilər, getdi hamısı. 2005-ci ildə biz son olaraq 2003-ə qədər gəlirdik, oradan bu tərəfə keçə bilmirdik. Ki 2003-də hər şey nöqtələnmişdi. Ondan sonra iz yox idi. Feyzi Zəhvurdu bizi 2 ildə bu tərəfə gətirdi. Ki 2005-ci ildə Feyzi bir cinayət işi ilə bağlı, Feyzinin cinayət işi ilə bağlı dediyinə görə, Feyzinin cinayət işi ilə bağlı güya, yenə deyirəm, güya, mən cümlələrimi işlədən də rica edirəm, təhrif olunmasın. Güya, xəyalə, yəni ruhiyyə, ev xalatında ev qadını kimi gətirilib şahid qismində 34-cü polis bölməsində dindirilib və sonra buraxılıb. Deyilənə görə, Feyzinin dediyinə görə. 2005-ci ildə və Feyzi söylədi ki, 2010-un 17 yaşı olanda əskərliyə getməmişdən qabaq Ruhiyyə ilə, yəni xəyalə ilə bunun münasibəti olub. 2 il. O 2 il ki, həm də yadigar var idi ortada. Ruhiyyənin 17 yaşında axı məhkəmədə idi onun işi. Cəllabatda. Kimin işi? İkimin bilmirəm. Az yaşlılar. Kimin işi? Ruhiyyəni götürüb qaçmışdılar. Az yaşlı idi. Onda elə məhkəmədə idi onun işi. Biz gəlməmişdik bəri. Neçənci ildə? O bilmirəm neçənci ildə olmağı. 17 yaşa da tamam olmamış. O ruhiyyə hələ ərə getməmişdən qabaq idi. Qaçmışdı, hə. O başqa mövzudur. Sən məni ora aparma. Sən məni ora aparma. Sən informasiyaları çaşdırırsan, yadından çıxıb. Məni ora aparma. Mən 2005-dəyəm artıq. Ruhiyyənin neçənci ildə anadan olub Ruhiyyə? 2005-ci ildə neçə yaş eləyirdi Ruhiyyənin? 22-23 yaşlarında. Elə də yoxsa? 29 yaşlarında. 34-cü polis bölməsi əbəs yerə demədim mən. Yəni 34-cü polis bölməsində Feyzinin dediyinə görə mən Feyzini 76-da da olubdu. Feyzini qoşun efirə. Feyzi nə cinayət eləmişdi ki? Mən elə o məsələ, burada bir düyün var. Feyzinin cinayəti nə idi? Ruhiyyə niyə görə o cinayətə görə şahid qismində dindirilməli idi? Və 34-cü polis bölməsində indi bizə bir polis, keçmiş polis əməkdaşı, hal-hazırda təqaüddə olan bir polis əməkdaşı mənə indi, mən anonimliyi saxlayacağam. Mən söyləməyəcəm. Zəng etdi ki, o dövrlərdə 2005-2007-ci ildə o qayıdır. Əskərlikdən səhv eləmirəmsə dedi deyəsən. Yoxsa məzuniyyətdənmi dedi? Mən də onu dəqiqləşdirəcəm. Geri qayıdanda 2007-ci ildə orada bir ölüm hadisəsi olur. Açılmamış bir cinayət. Bir qadın meydi. 25-27 yaşlarında güllə ilə vurulmuş ağbəniz ətdi qanlı
və gödək bir geyimdə. Bu hadisə 2007-ci ildə olmayıb. Bu hadisə olub təxminən 2005-2006-cı illərdə. Sadəcə olaraq o polis əməkdaşı geri döndüyü zaman, yəni bu söhbətlər getdiyi zaman, deyilib ki, artıq neçə müddətdir ki, meydin sahibləri tapılmır və iş qapalı qalıb. Bu, Xətai ərazisində olubdur. Mən bilmirəm, bu ruhiyyədir yoxsa yox. Ancaq illər, yaş, hər şey üst-üstə gəlir. Feyzi, eşidirsiniz məni? Bəli, bəli, bəli. Feyzi, mən sizdən, artıq bunların üstündən illər keçibdir. Mən sizdən bir şeyi soruşmaq istəyirəm. Siz söylədiniz ki, 2005-ci ildə ruhiyyə, xəyalə, 34-cü Xətai rayon polis bölməsi, 33-cü polis bölməsinə gətirilmişdi, Suraxanıda. Bəli, bəli, bəli. Həmin o 33-cü polis bölməsinə gələn ruhiyyə nə ilə bağlı şahid qismində gəlmişdi? Bu mənim əlaqəm idi. Mən elə bir axtarışda olmuşdum. Mənə axtarış vermişdilər. Mənim tutanda məni axtarıb tapmaq üçün onu da çağırmışdılar. Demişdilər ki, ruhiyyənin yanındadır bu. Yəni, belə ona görə ruhiyyəni də axtarırdılar, məni də axtarırdılar. Gelə bir də ruhiyyə ilə bir yerdə... Feyzi, baxın, sizi, o sizin rəsmi xanımınız deyil idi. Sadəcə yox, olaraq... Yox, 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 Yəni, o qız ora nə qismində gəlmişdi? Ruhiyyə ora nə qismində çağırılmışdı? Heç ki, çağırılı ki, orada icraat yazılmış ki, yəni ki, mənə əlaqədədir, yəni mənə onun heç bir əlaqəsi yoxdur. Bunun üstündən çox illər keçib Feyzi. Feyzi adında da o qədər insanlar var ki, mən istəyərdim ki, siz əgər mümkündürsə bir cinayət etdiyiniz cinayət barəsində deyəsiniz ki, nə etmişdiniz ki, ora dəvət olun? Nisbəcə, zəlmən, o obyektdən evi çıxanda taktik olubur. Bir də ki, orada müştərilərlə. Sonra qırağda Lökbatanda dairəsi idi, qəbir sandığın yanında, gölün yanında. Orada davamız olmuşdu, bıçaqlanma var idi. Siz bıçaqlamışdınız? Bəli, ona görə onu da çağırdılar ki, oradan da kafeydən... Ölüm olmuşdu orada? Yox, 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 yox. Bu da kafeydən demişdilər ki... Qadın idi, bıçaqladığınız kişi idi? Oğlan idi, oğlan idi. Aha. Dostlar, hə, oradan axtarmaq üçün bizi... Yəni siz hadisəni törədib qaçmışdınız, ona görə sizi axtarırdılar? Hə, hə, bax, eləsini axtar... Onlar da dostlar, məni tapmaq üçün kafeydən deyiblər ki, Ruhiyyənin yanında olan oğlandı bu. Onun yanına gəlib gedən oğlandı. Ona görə ona da axtarış vermişlər. Yəni siz o kafeyə yalnız Ruhiyyəyə görə gedirdiniz də? Yəni ondan qabaq da gedmişəm, əsas olduğuna görə, hə, ona görə. Aha, Ruhiyyə gəldi ora. Siz dediniz ki, Ruhiyyə gələndə mən Ruhiyyəni gördüm. Bəli, bəli, otaqda, necə rəis mağazın otağında. O zaman başqa bir şey deyim sizə. Əgər siz adam bıçaqlayıb qaçmışdınızsa və sizi axtarırdılarsa, Ruhiyyəni ona görə gətirmişdilərsə ki, sizi tapmaqdan ötürü, bəs siz əgər polis bölməsində idinizsə, Ruhiyyəni niyə gətirirdilər ora? Mənə gətirdilər, sonra dilər ki, o qız da sizin yanınızda olub. Mən deyidim ki, o olmayıb, amma elə bir o zərər çəkən elə bir adam edib ki, bir yerdə olmuşuq biz. Yəni, bıçaqlanma zamanı Ruhiyyə orada olub olmamasını şahid qismində gətirmişdilər. Bəli, bəli. Kafeydən demişdilər ki, bir yerdə gediblər bunlar. Yəni, siz bu cinayəti etiraf etmirdiniz ki, Ruhiyyəni də gətirirdilər ki, şahid qismində olsun. Yox, yox, məlum məsələ idi. Burada başqa adam yox idi. Bilirlər ki, mən eləmişəm, mən də boyun almışam, mən eləmişəm bunu. Prosta onu da gətirib biz bir yerdə çıxdığımıza görə kafeydən. Kafeydən deyiblər ki, bunlar bir yerdə olublar. Həmin bıçaqlanma olduğu gün bir yerdə olmuşdunuz? Hə, hə, oradan gələndən sonra gəlib oradan çıxmışıq. Gedib evə sonra... Yəni bıçaqlanma Ruhiyyənin gözünün qarşısında baş vermişdi? Yox, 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 yox. Prosta həmin o taksi ilə Ruhiyyə evlərinə gedib, mən isə gəlmişəm, Ceyran Batanda problem yaranıb. O, belə bir şey. Yəni siz Sumqayıtdan bərabər çıxdınız, Ruhiyyəni aparıb qoydunuz, gəldiniz Ceyran Batana və Ceyran Batanda bu cinayəti törətdiniz. Yox, Ruhiyyə sarayda düşdü. Biz ki, dala qaydanda ki, bizi apar şəhərə, taksi operi bilə münasibət yaradı ki, mən gedmirəm, aparmıram. Yəni ona görə söz-söhbət düşdü, bəstəyicilat. Aydın, Ruhiyyəni o bıçaqlanma zamanı deyirsiniz də, yəni o vaxt idi o, hə? Hələ ondan sonra təzdən... Aydındır, bəs yaxşı polis bölməsində siz əgər... Üzr istəyirəm, siz əgər polis bölməsində etiraf etmişdinizsə ki, siz adam öldürmüşsünüz, adam bıçaqlamışsınız,
polis bölmesi sizi rahat rahat bıraktı ki, bıçaklamışsanızsa dur get ruhiyyə devlerine yollasın. Yok, ben geçim həbs olundum. 4 il həbs verdiler mənə. 4 il həbs olundunuz. Bəli, bəli. Həbsdən sonra geri dönəndə ruhiyyəni axtardınız mı? Yok, yok, yok. O uşaq baxtarıydı, biraz mən geyib gəlirdik. Mən ki bölmədə bu gətirəndə, mən de bir cinayətdən 3-4 ay sonra, yani məni gətirəndən sonra bunu da gətirdilər ki, bu da olub orada. Mən deyirdim, yox, inanmırdılar mənə. Çünkü kafeydən belə məlumat vermişlər ki, bunlar bir yerdə çıxıblar. O da ruhiyyəni gətirdilər, o da əri ilə gəldi, bir tane polis kapitanına ərə getmişdi. Əri ilə gəldi, dedi ki, yox, mən, necə mən demişim, o da gəldi elə dedi ki, mən başqa getmişəm, bu başqa yerə gedim. Mən belə hadisə oldu. Əri gətirmişdi ondan sonra, ruhiyyəni? Bəli, bəli. Əri tamam, soruşdu mu ki, yani ərdə olan bir qadın idisə, onun əri soruşdu mu ki, nə əlaqəsi, nə baş verib, sən ərə gəlmiş bir qadınsan? Yəni ki, onun mənim yanında, onların yanında ola bilmərəm. Mən otağa bir dənə girdim, hə, dedim, hə, bu qızdır, hə, bunda bir şey yoxdur, o da elə demişdi. Ondan sonra mən çıxdım, mən getdim yenə yer bir yana, bunlar çıxıla getdilər. Sən girdin qızı, tanıdın ki, bu qızdır? Hə, də mənə çağırdılar ki, mən 3 gündə orada saxlanılırdım. Mənə çağırdılar ki, bu qız deyil, həmin adam, dedim, hə. O da demək, mən ifadə verdiyim kimi, o da ifadə verib ki, mən evə gelmişəm, bu da gedib taksi ilə yolda nə iş görüb, onu bilmirəm. Yəni, eyni ifadəmiz eyni çıxdığına görə gördüm ki, bana məlum bəli mənə bir şey maraqlıdır ki, əgər bu cinayəti sən törətmişdinsə və ruhiyyənin burada heç bir əli yox idusa və sən artıq tapılmışdın və polis bölməsinə gətirilmişdin sənin dediyin kimi. Hadisə yerində kimlər olduğuna görə. Deyirlər, yəqin bu bir nəfər, iki nəfər törədib bu cinayəti, ona görə. Yəni oradan kimlərlə çıxmış o, hamının adını verəcək. O da öyle, bir dənə başqa dostum var idi, onun da adını verəcək. Başqa kimlər var idi? O da gəldi. O da bir yaxın dostum var idi, o da gəldi, o da dedi ki, yox. Kim idi, yani, o ruhiyyəni tanıyırdı? Yox, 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 o da mənə görə gəlib deyə davet etdi. Onun ruhiyyənin heç bir əlaqəsi yox idi? Yox, yox, yox. Bu dostun da sənin yaşadığın bir qadın idi? Yox, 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 o öyle bir dostum, oğlan dostum idi. Oğlan dostun idi? Bəli, bəli. Yani araştırdılar ki, görək bu bir o neyə görə idi? Bu obyektdən biz neçə nəfər bir yerdə çıxmışıqsa, ondan sonra bax, ona görə kafeydən hamımızın adını verirlər ki, bunlar 3 nəfər çıxdılar, getdilər. Aha. Ona görə, hə, biraz elə bil, onu da çağırdılar. O, ki, bu oğlan Ruhiyyənin yanına gəlib gedən oğlandır. Ruhiyyənin yoldaşı, bəs demədi, bu yanına nəyə gəlib gedir bu adam? Çox yəni, güman keç o da onun yoldaşı olmuyordu. Feyzi, siz Ruhiyyə ilə adətən 2 il görüşmüşsünüz. Adətən harda görüşürdünüz? Harda? Ancaq, o olan obyektə, müğənnilik eləyirdə, gedib hər bir gündən, bir hər gün otururduk, dururduk belə. Ruhiyyə özü də orada qalırdı axı. Konkret həmin olarak vaxtı, o kafenin adı nə idi? Ruhiyyənin qaldığı kafenin adı. Bilmirəm, bulaq idi yoxsa badamlı. Taksibanlar neydi? Badamlı olmalıydı. Badamlı, mandalin, bulaq, 3 dənə çəkdin. Yox, badamlı, badamlı. Çünki taksibanlar neydi? Badamlı, düz saray postunun yanındaydı. Düz, bulaq biləcəri tərəfdədir. Badamlı yok, bilmirəm. Yox, yox, badamlı, badamlıydı. Badamlı. Şəruri. O vaxtı onlar hamısı söküldü. Orada elə bir şəruri idi, badamlı idi, böyrə-böyrə idi. Söküldü. Demək olar ki, hamısı da eyni adamların idi. Aha. Badamlı idi. İndi həmin o obyektin də sonra onlar hamısı bağlandı, bir dənə qaldı. O saray postunun yanında pəhləmanların obyekti var. Bir dənə orada qaldı. Ruhiyyə orada konkret nə işlə məşğul idi? Müğənniliyə eləyirdi. Bəli, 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 müğənniliyə eləyirdi. Bir də ki, indi mənim kolektivə də gəldi, oturdu da onlarla çay içib çörək yeyib. Yəni belə müğənniliyi idi o sənət. Müğənni idi? Müğənniliyi eləyirdi, yəni o niyə direkt eləyirdi, bu belə də. Hə də yəni belə oxuyurdu, eləyirdi falan. Hə, hə, hə. Yəni işte, orada işləyir belə orada da qalırdı, amma 2-3 gündən bir deyirdi evə gəyirəm saraya. Mən demişdim, demişdim. Siz bu bəylə. Bəs niyə belə? Bəs yaxşı, bu ümumiyyətlə belə professional müğənni kimi oxuyurdu, yoxsa sadəcə olaraq elə belə mızıldanırdı? Yox, mən belə də hə, kletlərdə belə bir kimsə zəkaz verir ki, mahnı istəyirəm durub oxuyurdu olar üçün, belə. Aha. Ruhiyyənin, üzr istəyirəm siz Feyzi bəy. Gülzar xanım, Ruhiyyənin üzündə, gözündə hər hansı bir işarəsi falanı, çapığı, nə isə? Yox, üzündə yox, üzündə yox, üzr istəyirəm. Səhv eləmirəmsə bədənində var idi onun. Harasında? Səhv eləmirəmsə, yalan deyənə, bəlkə yanlara, mümkünlər, səhv alaraq. Səhv eləmirəmsə onda, nə bilim, kəsilmiş necə zədə var, bilmirdim. Operasiya deyirdi, olacaq, gəh deyirdi, yıxılmışam, uşaq baxdı.
Neyse böyle bir şey vardı, sapığı vardı. Bədənində bir döymə var idi, döymə var idi bədənində. Yox, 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 yox. O vaxt döymə yox idi. Döyməsi yox idi. Çapıq hansı bədənin, əgər üst örtülü deyə bilirsinizsə, başqa harasında? Yox, yox, nəyə görə? Bəlkə də səhv saldım, heç kimsə, amma səbrim, belə bir şey var idi. Nə var idi? Bir də ki, üzündə xalı, çapığı. Çapığı bədənində var idi, amma üzündə yox. Üzündə bir dənə xalı olmalı idi. Bədənin hansı nahiyəsində var idi çapıq? Bəli, bəli. Bədənin hansı nahiyəsində çapıq var idi? Bu tərəfdə bir xal görsənir də. Zalim əllim, o dəqiq, dəqiq, milyon payız, həmin qadındır. Bədənində çapıq hansı hissəsində idi? Valla, yalan deyərəm onu. Yəni, dəqiq yalancı olaram. Niyə o çapığı bilirsiniz, amma hansı nahiyyədə olduğunuz necə yadınızdan çıxdı? Zalim əllim, ben deyirəm axı, bəlkə də kimləsə səhv salıram. Yəni, o çapıq dediyimə görə təxmini fikirləşirəm, deyəsəm bəlkə də var idi. Siz özünüz əslən hansı tərəfdənsiniz, hansı istiqamətdənsiniz, hansı bölgəmizdənsiniz? Mən nəsə inanmadım. Hövsan Suraxanı. Hardan? Hövsandan Suraxanı. Suraxanı. Siz dəqiq əminsiniz ki, o həm xəyalə də adı, həm də ruhiyyədir, odur? Bəli, bəli. Zalim əllim, yenə də insan yanılır, amma 99 yox, milyon faiz odur. İndi mənə nə düşünür, mən istəyəm, yəni bu, necə məlumat verməyə gələm, amma 99 faiz o xanımdır. Çünki hamısı sistem şəhərindir, deyək ki, siz də bağışlayın, 16-17 yaşında, yəni baxmadan görüb tanıdığım, bağlandığım insan... Ruhiyyənin neçə yaşı var idi siz onunla münasibətdə olanda? Yalan olması məndən böyük idi, haradasa bir 8-9 yaş. 8-9 yaş sizdən böyük idi? Hə, rahat yetişir, mən bilmirdim o sistə. Sonradan vəsiqəsini görəndə gördüm ki, həm adını bilirsiniz ki, bu adı... Vəsiqəsində soyadınız adını yadında saxlamısanmı, yoxsa yox? Yox, yox, yalan yox. Onun adını gördüm ki, Ruhiyyə. Amma mən xəyalə bilirdim. Ruhiyyə səndən başqa kimlənsə görüşürdüm, yoxsa yalnız sənlə görüşürdü? Yox, yox, belə görüşməyinizə orada... Gələrdik, dostanı işlə gəlir, otururdu, mənim çörə yiyirdi, oynayırdı, dururdu, gülürdü, böyle də... Sən giyiləsində, belə. Qardaşı, bacısı haqqında nəsə məlumat vermişdimi Ruhiyyə? Deyirdimi ki, kimlərim var, nəyim var? Hə, qardaşlarından qorxurdu. Yəni ki, deyəsən, qardaşlarından qorxurdu ki, çünki onun, mən dedim, baxır, bir qayni idi, yoxsa dayısı oğlu idi, ora gəlmişdi. Bunun yanı qohumlarından idi. Bu qorxu, mən deyirdim ki, bizdən evimizə deyərək, deyir, yox. Evə gəldiysə, qardaşlarım gəlib doğruyar, neydi? Nəsə nəsilli kökündən danışırdı ki, yəni, nəsilimiz belədir. Bəs qızı ilə bağlı nəsə demişdi mi Ruhiyyə? Qızı ilə, valla, ancaq o, nə bilim, 10 gün, 15 gündən bir tuzad yığırdı, eləyirdi ki, uşağa göndərməliyəm. Vacibdir, anam gözləyir. Nə deyirdi? Nə deyirdi, nəyənkə tutmuşam, uşağa baxırlar. Ona görə 10-15 gündən bir pul göndərirdi ki, uşağı göndərirəm. Deyirdi, nəyim var, qızım mı var, oğlum mu var deyirdi? Qızım deyirdi, qızım. Adını demişdi mi qızını? Yox, yalancı olaram, bəlkə də deyil, yadında qaldı. Sən onun şəxsiyyət vəsiqəsində adını nə oxumusan? Ruhiyyə. Özəl Cəllabad rayonu, onu mən bilmirdim Cəllabaddan olmağını vəsiqədə gördüm. O çox adama quba demişdi. Siz Cəllabaddansınız, siz Sabirabaddan? Mən, yox. Mikrofona zəhmət olmasa. Şirvanlanam, yoldaşım Cəllabad. Qız şəxsiyyət vəsiqəsini haradan almışdı? Cəllabaddan. Eyni adamdan söhbət gedir də? Eyni adamdan söhbət gedir də? Ruhiyyə indi ki, kim soyada baxır ki, birinci ada baxırsan? Sağ olsun, özümü zəng eləmiş. Özü zəng eləyib. Halal olsun, Allah sağ olsun. İnsanlıq borcu. Özü bir siz üstündən 19 il vaxt keçib. Tərənə, zəhmət olmasa bir 34-cü polis bölməsi ilə də biz əlaqə saxlayaq. 34-cü polis bölməsi ilə. 34-cü polis bölməsi ilə əlaqə saxlayaq görək. 2005-2007-ci ildə bir qadın meydi ilə bağlı, ümumiyyətlə qadın qətli ilə bağlı, bağlı qalan cinayətçi varmı? Hər halda mən düşünürəm ki, elə bu polis bölməsi üçün də çox böyük bir uğur olar ki, ən azı bağlı iş qalmasın, məsələ açılsın. Biz də burada bir nəfər var ki, axtarırıq. Əgər o zaman o meydin şəkili çəkilibsə, naməlum meydisə, deyir, şəkili çəkilibdir. Yəni, şəkili çəkilibsə və arxivdə varsa, bağlı iş kimi qalırsa, bəlkə bu da təkən olacaqdır. Mən bilmirəm, bu odur, yoxsa o deyil. Amma hər halda biz bu məsələni araşdırmaqda mən çox xahiş edirdim ki, bizə dəstək olasınız. Qısa bir aradan sonra bərabər olacaq. Dünən Bilasuvarda baş verənlər və birazdan canlı bağlantımız olacaqdır. Nurlan və Elnarə, üzr istəyirəm. Artıq studiyamızdadılar. Xoş gəldiniz.
hal-hazırda rəhmə ateşi salamlayıram studiyamızda. Ürəkdən alqışlayırıq onu da. Bizim dəyərli fizioterapevt, reabilitoloqumuz, mənim çox güvəndiyim bir həkim, çox etibar elədiyim bir insan. Həqiqətən də həm həkim kimi etibar edirəm, həm insan kimi sizə etibar edirəm. Rəhmə Ateşin mərkəzinə o qədər güvənirəm ki, bəzən deyə bilərsiniz ki, Azar nə oldu ilə sən ora gələn həkimlərin hamısına güvənirsən. Bəli, çünki mən onların hamısını seçərək, biz bir-birimizlə bir mərkəzdə toplaşmışıq. Güvəndiklərimdir ki, mənlə bərabərdilər və mənə də güvənirlər ki, mənim yanımdadılar. Bəli. Çox sevinirəm ki, biz əl-ələ verib sizlə bərabər burada onlarla, yüzlərlə ailənin üzünə təbəssüm gətirmişik. Sevindirmişik o insanları. O insanların həyatında böyük dönüşlər eləmişik biz. Nə yaxşı ki, var o mərkəziniz, o reabilitasiya mərkəzi. Bugün imkanlarımız daha böyükdür o reabilitasiya mərkəzində. İstədiyimiz avadanlıqlar, hansı ki, gedib xaricdə gördüyümüz, dünyanın başqa-başqa nöqtələrində gördüyümüz və kəşki bizdə olardı dediyimiz avadanlıqların bugün hamısı Rəhmə Ateş Fizioterapiya və Reabilitasiya Mərkəzində var. Ləmanı da onurğasında skaliozu, kifozu, lardozu, hər şeyi yığıb gəlib üstümüzə Ləmanda. Ümid eləyirəm ki, mərkəzin bunun öhdəsindən mükəmməl gələcək. İnşallah, Ləman balamızı alaq, ətraflı müayinəmizi edək. Müayinəmizdən sonra açıqlama verək. Biz müayinə zamanı skaliozu, ikinci dərəcəli bir skaliozunu aşkar etdik. Amma bunun yanında qızımız bizə ağrılarla əlaqəli çox şikayətlər etdi. Hətta nəfəs ala bilmirəm, ürəyim sıxışır, mən yol yeriyə bilmirəm şikayətlərini dilə gətirdi. Və təbii ki, uşaq olduğu üçün skaliozun artıq onun ürəyini, yəni onurğanın əyriliyinin onun ürəyini sıxdığını düşündüm. Müayinə zamanı baxdıq ki, şükür Allaha onurğa əyriliyi ürəyinə bir xəstəlik şəklində problem yaratmayıbdır, amma skaliozla bərabər fibromiyalji, miofasial ağrı sindromu yaranıbdır. Müalicəyə götürəcəyik, həm fibromiyaljidən yaranan tamamən ağrılarının keçirməsi üçün və skaliozunun dərəcəsinin aşağı salınması üçün fizioterapiya və reabilitasiya kombin bir müalicə planlayacaq. Nəticəsini sizlərlə bölüşəcəyik. 19 ildir səni didərgin salıbdır Ruhiyyə. Başı əldə olsa o çoxdan gəlir. Elə şeylər var ki, mən onları kimlərdənsə eşidirəm, səndən eşitməyə əvəzi. Siz sadəcə olaraq baş soyuqluq eləmişsiniz o qıza qarşı. Rədd eləyin, geçsin demişsiniz. Təkrar qoşarsınız Efrə. Feyzini mənim üçün təkrar qoşun Efrə. Təkrar qoşun Efrə. Gülzar xanım. Mikrofonu götür. 34-cü polis bölməsi ilə də mən xahiş edirəm. Əgər belə bir hadisə olubsa, əgər bu məsələ açılmayıbsa, o yaşlarda bir insanın axtarışı ilə biz də məşğuluq. Bu məsələdə ümid eləyirəm, inanıram, çünki bu elə sizin üçün də çox önəmli olacaq ki, o, bağlı iş qalmasın. Çünki hər bir polis bölməsində bir siz bağlı iş qaldıqca onlar üçün də yaxşı deyil. Təbii ki, açırlar, əziyyət çəkirlər. Çox böyük, bu biz televiziya var əlimizdə, imkanlarımız var. Biz bunu bəyan eləyə bilirik, ictimailəşdirə bilirik. Amma onlar bunu ictimailəşdirmədən edirlər. Hətta bəzi itkinlər olub ki, ictimailəşdirmədən polis bölmələri onları tapırlar, gətirirlər və onların öz yolları var, öz qaydaları var. Buradan bütün polis əməkdaşlarımızı və əsasımızın keşiyində dayanan dəyərli polislərimizi salamlayıram. Hüquq-mühafizə orqanlarımıza təşəkkürümü bildirirəm. Gülzar xanım. Zaur, biz Ruhiyyənin ora şahid qismində gəlməyi ilə oradakı olan... Mənə çox şübhəli gəlir. Yəni, onları necə əlaqələndirdik? Mən o məntiqi ipi... Əlaqələndirmirəm. 2005-ci ilə qədər mənim heç bir informasiyam yox idi Ruhiyyədən. 2003-cü ilə qədər var idi. 2005-ci ildə olması ki, artıq mən düşünürdüm ki, 2003-cü ildən... Ən azından bilir ki, 2005-də sağıdır. 2005-də sağıdır. Və 2005-2006-cı illərdə elə bir qadın meydinin tapılması və güllə ilə öldürülərək, təsəvvür eləyin, bir güllə yarası var idi deyir, bir güllə yarası. Elə həmin ərazidə, polis bölməsi olan ərazidə, o istiqamətdə olub, səhv eləmirəmsə. İndi biz onu daha da dəqiqləşdirəcəyik, Tərənə xanımdan xahiş eləm, onu daha da dəqiqləşdirsin. Yəni, sadəcə olaraq, mən bu eyniləşməni ona görə apardım ki,
2003-cü ildən mən axtarışı eləyirdi ki, 2003-cü ildən yoxa çıxıb. Demək ki, Cəllabat, Ruhiyyə Xəyalə adı, Sumqayıt yolunda kafelərdən birində çalışması, evinə getməməsi, az yaşlı bir qızının olması, o qızının dayə yanında qoyduğunu deməsi, qardaşlarından qorxması. Qardaşlarından qorxması. Bütün bunlar hamısı əsas verir ki, Feyzi bu studiyada olmayıb. Feyzi mənim studiyama gəlməyibdi. Və Feyzi... Bəlkə gəlsin. Daha gözəl olar. Mən çox xahiş edirəm Feyzi bəydən ki, üzünün görsənməsini göstərmək istəmirsən, mən göstərməyəcəm. Amma mümkündürsə, gəlin bu studiyaya Feyzi bəy. Mən təşəkkür edirəm Feyzi bəyə. Mən də təşəkkür edirəm, amma mənim şübhəli qalan məqamlar var. Bəlkə ailə qurub, bəlkə uşaqları var. Amma bir şey də var. Amma Feyzi bəy... Ayrı bir iş də var burada. Mən bir şeydən də şübhələnirəm. Çünki başqa bir adam var, hansı ki biz neçə dəfələrdən burada müzakirə eləmişik. O şəkil çəkilən yer. O şəkili çəkən adam. O kimdir? Mən o şəkillər çəkilən yerdən sonra. Bir dənə Tərana Yadigar bəydən soruşun ki, o şəkilləri bir dənə ekrana gətir Sevinç. Gülzar ana, üzr istəyirəm amma mən bunu gətirmək məcburiyyətindəyəm. Bəzi şeylər var ki, sənin xoşuna gəlmir, bilirəm. İli mənə xatırlatsınlar. Bu hansı illərdə hansı çəkilmişdir? Hansı ildi? 2005-lə uyğun gəlirmi? Bəlkə bu 2007-də ona qədər də sağ olub bu qız. Amma 34-cü bölmə çox gözəl oldu. O dəqiq deyil. O dəqiq deyil ki, o adamdır, yoxsa adam deyil. Olmasa belə, onun orada gəlib şahid kimi çıxış eləməyi arxivdə var. Ən azı 33-cü polis bölmədə var. Şəkili çəkəndə Feyzi bəy deyil, hə? Xeyr, Feyzi bəy... Ümumiyyətlə, mən Feyzi bəyi də istəyərdim ki, efirə qoşasınız. Bir dənə bu şəkilə baxsın. Bu şəkil Feyzi bəyin evindədir. Xeyr, bu şəkil Yadigar bəyin evində idi. O Yadigar bəy ki, biz hətta DNK analizinə getdik. Yadigar bəyin qızı çıxmadı könül. Yadigar bəy var burada. Bu şəkildə yoxdur. Niyə Yadigar bəy bu şəkil evində saxlayır? Qayılı o da. Söhbət oldu. Söhbət ondan. Söhbət oldu ki, bu şəkil niyə Yadigar bəyin evində qalır? Niyə səndə qalır bu şəkil? Gülzar, Yadigar bu şəkildə varmı? Sən tanıyırsan da. Burdan kimi tanıyırsan? Yadigar bəy hamımız tanıyırıq da, orada yoxdur. Burdan kimi tanıyırsan? Burdan kimi tanıyırsan? Ruhiyyənin arxasında oturan adam. Kimdir bu iki insan? Mikrofona. Bu ölümdür, bilmirəm. Adı nədir? Adı, öyle bir xəbər, adını da bilmirəm. Həkim olubdur, nə mal həkimi. Bəs nə bilirsən ölüb? Ay, mən zəx. Ha. Sən qızını axtarırsan, kimin gəldi adını çəkin. Alo. Alo. Kim çəkib bu şəkili? Elə Yadigar bəyin özü çəkib. Çox güman ki, bu şəkili Yadigar bəyin özü çəkib. Çəkib ki, saxlayıb. Alo. Alo. Amin. Alo. Yadigar bəy, eşidirsiniz məni? Bəli, eşidirəm. Yadigar bəy, əvvəla salamlayıram sizi. Salam, salam Zaur bəy. Yadigar bəy, siz Feyzini tanıyırdınız? Yox, yox, elə adam tanımıram mən. Yadigar bəy, yəqin ki, illəri xatırlayırsınız. Mən özür istəyirəm, bir təkrar bir də qayıdırıq bu məsələyə, çünki adam ortada yoxdur. Zaur bəy, mən ürəyimdən aparışı olmuşam, xaric elə mənə az sual cavab verir. Mən baxıram burada, efirə sizə baxıram mən, başa düşəcə. Yaxşı edirsiniz. Geçsin uşağın axtarsın, xarş edilib. Geçsin axtarsın, hara axtarsın. Şəkilləri mən o qızın sumqasından götürmüşəm. Kimin sumqasından, Ruhiyyənin? Ruhiyyənin sumqasından götürmüşəm o vaxtı mən. Neçənci il idi Yadigar bəy bu şəkilləri siz götürəndə? Hazırsa 2002-ci il olasıdır. Apardım, verdim qardaşına göstərmişəm, qızı da təhvil vermişəm qardaşına. Böyük qardaşına. Qardaşı, sən ona təhvil verəndə, Yadigar bəy, çox xahiş edirəm. Bəzi məqamlar var, sakit-sakit danışaq. Yəni, səni burada ittiham edən yoxdur. Biz əsla ittiham edə bilmərik. Mən şəxsən ittiham etmirəm. Zaur məlim, mən ödəm tərzəni baxıram, efirə baxıram mən. Aydındır. Məni eşidin, lütfən, lütfən, xahiş edirəm. Bu məsələni gəlin, bir neçə detallar var ki, mən onu aydınlaşdırmasınlar. Mənim qələmi gətirin də bura zəhmət olmasa. Yadigar bəy,
2002-ci il idi dəqiq. 2002-ci il idi, səhv eləmirəm, seyrənçi olardı. Aha. Siz apardınız, təhvil verdiniz hansı qardaşına? Böyük qardaşım, böyük qardaşım, böyük oğlunu təsdiq elədi, sürüyəm danışdaq uzar mənim, təsdiq elədi ki, bəli, gətli verdim mənə qızı da, şəkilləri də göstərdim, dedim, benim qadını etdim, sağlamaz, vermişəm özünə. Verdiniz özünə. Ruhiyə, xəyalə, Sumqayət yolunda... Onun adı Ruhiyədir, xəyala dörüdür, xəyala özü qoyub adını hər yerdə. Aydındır. Ruhiyədir, onun adı Ruhiyədir. Ruhiyədir. Ruhiyə... Anası bilmir, oturub orada, bilmir ki, onun adı nədir. Ruhiyə, Ruhiyə deyə, yaxşı. Ruhiyə, Sumqayət yolunda hansısa kafedə çalışdığını bilirdinizmi? Yox, qəti, Allah qanı olsun, bir dəvə oğlumun zancı yox. Bəs yox. Oxumağı zadı var idi mi? Neyi? Oxuyub eləyirdi mi, məsələn, arada belə bir... Mən görməmişəm Allah oxuyan o. İndi işləyəm, efirə baxıram, indi işləyəm mən oxumağa. Oxumuraya, özü üçün gelib çörək azama, nə oxumaq? Siz sumkasından şəkilləri götürdünüz, şəkilləri də mi qardaşına verdiniz? Yox, məndədir, saxlayıram, gəl elə məndədir. Şəkillər məndədir. Niyə saxlayırsınız bu şəkilləri? Niyə saxlayıram? Bax, belə çax sabahlar qoyur, oturanları görsən sən orada, Zarməli, oturanları görsən. Bəli. 10 kampanyası böyük olur, anası bilir o hara gedib, nə qarib, dəqiqin bilir anası. Siz demək istəyirsiniz o şəkilləri götürdünüz onun sumkasından? Mən onunla yaşayırdım, ailə kimi yaşayırdım hamı onunla. Sumkayı gördüm, onun üçün apardım, təhvil verdim. Qardaşım, bu bazıları bu da söylüyor. Ruhiyə itəcək və bu şəkillər sizə baxadan... Bəli, mən nə bilim, itəcək, mən bilirdim itəcək, mən aparım qardaşını təhvil vermişəm. Böyük qardaşım, qardaşını təsdiq elədi, zavr mənə. Danışın, düz dedi, yazdı ki, gətdim, təhvil verdim mənə. Başa üstə, məndən sonra hara gedib, neçə il keçir, mən nə bilim. Aydındır, şəkildə olan insanları tanıyırsınız mı? Şorçuldan da tanımıram Allah, ancaq biləm ki, şorçuldan da olar. Heç olmasa o qadınlardan hansınsa tanıyırsınız mı? Heç birini tanımıram, and olsun Allaha. Anası tanıyır, anası tanıyır o hansınsa. Nə olar, haradan tanıyırım, yadigar deyirsən anası yerim. Anası tanıyır, mən tanımıram. Heç biri de mənə tanıya bilməz onlardan. Bir dənə xəttə gözlüyün siz, Yadigar bəy, çox üzr istəyirəm. Baxın, baxın, Yadigar söylüyor ki, mən 2002-ci ildə gətirib Ruhiyəni qardaşına təhvil vermişəm. Verib qardaşına da. Mən demirəm ki, Yadigar hara çabalıb. Deyirəm, yəni orada onunla yaşayır. Ondan sonra da mən bilmirəm. Hə, də 2002-ci ildən sonra da bu adam da əslində yaxşı edib şəkilləri saxlayıbdır. Mən də qınırdım ki, niyə saxlayıb şəkilləri? Düz edib saxlayıbdır. Bəlkə də o qədər ittiham olunub ki, çox düz edib saxlayıbdır şəkilləri. Nə zamansa o qədər ittiham olunub ki, özünü sığortalayıb. Ən azı, Yadigar əgər adam öldürən olsaydı, bu şəkillərdən sonra xanım kimi saxladığı qadına qarşı xəsarət yetirərdi. O yetirməyibdir. Gətirib, təhvil verib qardaşına ki, qardaş, mən aparmışdım, xanım kimi saxlayırdım, alınmadı. Ala, bu da sənin bacın. Öncədən özünü sığortalayıb. Kim deyir ki, Yadigar öldürüb? Sən dəfələrlə burada demirsən. Mən Yadigar deməmişəm öldürübdür. Qardaşı deyib ki, gör, mən aparıb, o Türkiyədə satmışam. Sən də deyirsən ki, bu adam Azərbaycandan çıxmayıb. Azərbaycandan çıxmayıbdır. Alo, bir telefon zəngimiz var. Mən üzr istəyirəm, Yadigar bəy. Xəttə gözləyin, lütfən, mən bilirəm. Alo, alo. Alo. Bəli. Salam, Zarnar. Salam. Kimlə danışırdım? Siz Zahar Baxşəliyevlə danışırsınız. Necəsiz Zarnar? Yaxşıyam, çox sağ olun. Ruhiyə ilə bağlı sözünüzü eşidək. Mən bilirəm ki, anonimlik istəyirsiniz, qorunsun. Ona görə də qoruyuram, adınızı bəli, soruşmuram. Bəli. Zahar müəllim, bu Ruhiyə göstərdilər orada. O qızım, mən də o həmən zamanlar orada obyekt işlədim, kafe işlədim. Harda? Sumqayət yolunda. Neçənci illərdə? 2004-2005-ci illərdə. Aha. Hansı kafeydə siz? Həmən zamanlarda həmən bu qız orada işləyirdi. Aha. Məhəmməd Əlinin obyektində işləyirdi. Məhəmməd Əlinin obyektində? Bəli, bəli. Aha. Orada işləyirdi, sadəcə olaraq. Aha, bir saniyə. Badamlı kafesi. Badamlı kafesində Məmmədəlinin obyektində işləyirdi. Aha. Bəli, bəli. Məmmədəlidir yoxsa Məhəmməd Əli? Məhəmməd Əli, pəhlivanlar deyirdilər, o qardaşlar vardı onların. Onun kafesində çalışırdı. Bəli, bəli. Sadəcə yalnız bu məlumatı mən bilirdim, qızı gördüm, ona gördüm məlumatı. Niyə bu qədər xatirinizdə qalıb? O kafedə çox qızlar çalışıbdı. Yox, o qız orada qalırdı deyə ona görə. Həm də orada qalırdı. Bəli. Şəxsi ünsiyyətiniz olubmu? Bəli. Şəxsi ünsiyyətiniz olubmu qızla? Yox, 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 yox. Sadəcə tanıyırdım. Tanıyırdınız. Siz narahat olmayın, qardaşım, baxın. Mən sizin anonimliyinizi son nəfəsimə qədər qoruyacam.
son nəfəsimə qədər. Bu bilirsiniz nə deməkdir. Mən nəyisə söz verirəmsə və mən dünən də bir neçə insan, bir insana, bu gün daha doğrusu bir sözü vermişəm. O insan özü bilir, baxır indi mənə bəlkə də. Faiq də bilir. Və Faiq dediyimə görə də bilir ki, kimdən söhbət gedir. Və ona çox böyük saygım var. Yo, məlim, mən yo, mən sizi demirəm. Mən ümumiyyətlə deyirəm. Mən əgər söz verirəmsə, burada milyonlar tökülə. Allah mən razı olsun. Sözümün ağasıyam. Sözümü Allah heç bir zaman mənim sözüm tuta biləcəyim sözümü verirəm. Tuta bilməyəcəyim şey haqqında heç onun altına girmərəm. Bu belə. Allah razı olsun. Qardaşım, söyləyin mənə. Daha bildiyiniz nələr var? Biz orada həmən canlılar obyektişdədirdik. Ona görə bir-birimizin obyektinə gedib gəlirdikdə həmən vaxtı bu qız orada, məsələn, axşamları çox qızlar olurdu deyə bilmərəm, yəni başqa qızlar, amma bu gündüzlər məsələn iş olmurdu deyə orada qalır deyə bu qızı yəni tam yadımda qalıb. Qardaşım, gəlin biraz da xəyali detal olduğun yəni adımda bilir. Aha. Biraz onun barəsində nələrsə bizə deyə bilərsinizmi ki, yəni məlim, nə deyirdi? Yəni mən belə yəni tam sizə bir köməklik kimi deyə bilərəm ki, bu obyektin yiyəsi var idi, Məhəmməd Əli qardaşlar, pəhlivanlar, Habil, bir qardaşın adı Qabil. Bəli, bəli, bəli. Sarayda qalardılar. Onlar lap yaxşı köməklik deyə bilər. Bu qızla bir söhbətin təsadüfən olsun, məsələn, gəlməsən... Olub, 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 bəli. Yəni, danışımı indi yaddan çıxdı, görün, iki illərdir. Təxminən hansı ifadəsi alnınızda qalmışdı mı ki, özü ilə bağlı, məsələn, belə bir informasiya vermişdi? Qızı olduğunu bilirdim. Qızı olduğunu bilirdiniz? Bəli, bəli. Aha. Anası baxırdı qıza. Adətən onun dalınca kim gəlirdi, kimsə götürürdü mü, yoxsa tək qalırdı sadəcə olaraq həmin o yerdə? Zahar, mən qırmızı mulaltı var idi o vaxtı. Qırmızı mulaltı bilmirəm indi o obyektin taksiydi, yoxsa bu qızla yaşayırdı, necə bilmirəm, amma qırmızı mulaltı ilə gelib gəlirdi saraya. Tamam, bir saniyə. Bir şəkillərimiz var. Varaqlayın o şəkilləri, Sevinç. Xəttə gözləyin, zəhmət olmasa. Qırmızı mulaltı dediniz. Şəkilləri gətirin. Orada bir maşın vardı. Görək odur mu, yoxsa yox? Bir baxaq. Diğer şekilleri verin ekrana, zahmet olmasa. Ümumiyyətlə, o şekiller gelene kadar bir iki şey de soruşmak istedim sizden. Karakter necə bir kızıydı? Yani şən bir adamıydı, agresiv idi, əsəbi idi. Boyu buxunu ne kadar idi? Təxminən ne kadar olardı? Kız var məlim. Kız, kız. Ha, kız biraz boydan balacaydı ama böyle necə deyir, o şeydə ətli qanlı qızıydı, amma təxminən nə qədər olardı? 1.65 olardı, 1.70 olardı? Elə, elə, hə, 65. Şəkillər verə bilmirsiniz ekrana? Yox, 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 yox. Nəsə görüşür? Yox, yalan deyərəm, yalan deyərəm. Bəs ünsiyyət qurmamışdınız da, nə bilirdiniz onun qızı var? Söhbət eləyirdik də, orada. Deməli, ünsiyyət qurmuşdunuz da? Bax, bu insan... Yox, ünsiyyət qurmuş deyəndə, ünsiyyət qurmuşsun. Yox, yəni söhbət eləmişsiniz, üz-üzə danışmışsınız. Sizə deyir ki, qızım var. Bəli, bəli, danışmışım. Bu, budur bu. Qırmızı 06'dır mı bu? 42'dir. 06'dır. Gəsək, ya 44'dir. Bu qırmızı 06'dır, bəli. O qırmızı 06 ki, siz deyirsiniz o qırmızı 06'ını, hə? Bəli, bəli. Bu qırmızı 06 kiminki idi? Bəli, 100%-dəki qızdı. Seriya nömrəsi Masallınındır. 44. Bəlkə onun əğına geyindiyi tərliklərə baxın, 6 çox hündürdür.
çox hündürdü. Elə vaxt olur ki, çəkiliş adamın çox hündür görsün. Və burada görürsünüz, oğlan tam söykənib, amma o söykənməyib. Ən azı söykənibsə, boyu biraz qısalıb. Ən azı oğlan görürsünüz, maşına belə dayanıb, amma qız söykənməyib. Oturaq vəziyyətdə çəkilib şəkil. Belə dayanıbsa, oğlanın boyu balacalaşır və onun ayağında hələ ən azı 6 santimetrlik, 6 santimetrdən də hündür bir şəpit var. Tərlik var və tərliyin dabanı görürsünüz nə qədər hündürdür. Tək dabanı deyil, tərliyin tək dabanı deyil. Ön hissəsinə də baxın. Bütün başdan ayağa qədər hündür bir əhqabıdır. Qırmızı deyəndə həmən bu gəldi ağlıma şəkillərdən biri. Bu kimdir o qucaqladığı oğlan? Qırmızı 06-nı sürən adamı, 06 markalı maşını sürən adamı siz tanıyırdınız qardaş, yoxsa? Zarman mən. Hə. Alo. Bəli, bəli, siz. Yox, yox, tanımırdım. Sadəcə olaraq o indi yadımdan çıxıb, həmən illər, gör, neçə illər keçim. Necə, ben necə? Orada Feyzi bəy danışdı, onda bir anlıq yadıma düşdü. Bu qırmızı 06 taksi idi, yoxsa sadəcə olaraq... Bəli, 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 bəli. 06 idi, indi belə yadımdan çıxıb. Ən azı bizdə bu dəqiqə qırmızı 06, 06 markalı bir maşının şəkili var, hansı ki onun qarşısında Ruhiyyə ilə bir kişi dayanıb. Vallahi, yəni yadımdan çıxan... Çox duman ki, maşını sürən bəydi. Yox, yadınızdan çıxsa da, amma yaxşı bir informasiyanı verdiniz ki, onun dalınca hər dəfə qırmızı 06 markalı maşın gəlirdi. Bəli, bəli, 06 idi, 07 idi, belə bir qırmızı maşın gəlirdi onun arxasıca, yəni... 100% mən. Yəni yan 07 idi, yan 06 idi də. İkisindən biri. Yəni 07, 06 deyəndə sən ala sözümü korrekt eləməyin. Yəni efirdir də. Yəni 06 deyəndə cəmi 06 markalı avtomobil demir ikindən. Hamı 06, 07 deyir də. Bu 07-yə oxşuyur, 07-yə oxşuyur. Bəli, belə bir maşın idi. Qırmızı maşın amma 100% gəlib gedirdi. Ona görə deyirəm mən. Neçənci illərdə gəlib gedirdi həmin 2005 Kim, ona görə ki, o obyektlər orada 2006-cı ildə söküldü, 2006-nın əvvəlləri söküldü. 2004-2005-ci illərdə, bu illər idi, Zarməl. Zarməl, bu bəy kimdir şəkildəki bəy? Həmin kafe pəhlivanlar da adlanırdı. Bəli, bəli, yox, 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 badamlı, badamlı. Qardaşlar pəhlivanlar adlanır. Badamlı kafesi Məhəmməd Əlin obyektində işləyirdi qız. Yox, həmin kafenin ikinci belə bir adı var idi mı el arasındakı deyilsin ki, məsələn, belə bir adı da var, pəhlivanlar. Məsələn, qeyri-rəsmi də belə deyək ki, adı... Yox, yox, sadəcə olaraq badamlı pəhlivanların obyekti idi. Pəhləvanların obyekti badamlı. Həmin obyekt, həmin obyekt... Belə 3-4 qardaşdır. Həmin obyekt, üzr istəyirəm. Həmin obyekt təxminən neçənci ildə yandı, yadınızdadır? Yandı? Bəli. Yanmıyor bu obyekt, sökülüb. Söküldü. Neçənci il idi? 2006-nın əvvəlləri də, yəni yol qırağı təmizlənir deyə təmiz söküdülər oralıqda. O kafedə yanğın törənmişdi birinci. Bilmirəm, onu yalan deyərəm, vallahi yalan deyərəm. O obyektdə... Yəni, birinci yangın törənmişdi o obyektdə və daha sonra obyekt sökülmüşdü. Yox, yox, sökülməmişdi. Sadəcə olaraq dövlət yol qırağını təmizləyirdi. Yəni, aydındır, yəni yol qırağı təmizlənirdisə, ümumiyyətlə oranı mikrobdan da təmizlədilər də, yəni anladınız bəli, nə idi? Bəli, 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 təmizdə, yəni orada heç bir obyekt saxlamadılar. Hətta bir... ildə söktülər. Bəli, bəli. Namazar mən sizin xətrinizi çox istəyirəm. Qırmızı avtomobili sürən adamın siması təxminən yadınızdadır mı? Vallahi yalan deyərəm. Mən sizə yəni xətrinizi çox istəyirəm. Sizin yanı düzgün dürüst insan olduğunuza görə mən sizə təşəkkür edirəm. Siz mənə çox gözəl informasiyaları verirsiniz hal-hazırda. Çox gözəl informasiyaları verirsiniz. Mən buna görə sizə minnətdaram. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Çox sağ olun. Ancaq detal olaraq, detal olaraq... Xəyalət eləmizdən qucaqlaşan adamın... Cümrəxan, çox üzr istəyirəm. Yadıma nə düşərsə sizə zəncirəməyə borç bilərəm özümə. Çox üzr istəyirəm, Kübraxan. Gələcəm bu mövzuya. Doğrudan da maraqlı məqamdır o məqamda. Bəli.
Bəli. Hal-hazırda bu oğlanla bağlı bir informasiya gəldi ki, bu oğlanın adı Namiq olubdur. Çox güman ki avtomobil özününküdür. Və bu bir həyat abuhabasını yaradır məndə bu şəkil. Çünki oğlanın əynindəki ya bir dincəlmək məkanı kimi olan bir yeri xatırladır mənə. Niyə? Çünki oğlanın ayağında tərlik var. Yay fəslidir təbii ki, amma əynindəki geyim rahat bir geyimdir. Ev geyimi kimidir. Yəni sanki rahat məkandadır. Eynən. Ya da ki, rayon və ya kənd yerində hardasa bir istirahət yeridir kimi. Və yaxud da ki, ola bilər ki, elə həmin o kafenin ərazisində olmuş olsun. Namiqdir deyilənə görə bu oğlanın adı. İndi hər halda, necə? Yəqin ki, ya da elə kafenin o qıraq bucağı olan yerlərdir. Çöllüyü olan yerlərdir. İndi ora abadlaşdırılıb düzəlib də şükürlər olsun. O da ola bilər. Qısa reklamlardan sonra burada olacaq. Daha bir informasiya gəldi. Ruhiyyə ilə bağlı. Rəşad Çolanda salam deyirəm studiyamızda. Alqışlayırıq onu. Qardaş, xoş gəlmisən. Bu balaca balamızı da, mən İsmailımı da dəvət eləmək istəyirəm bura. 2017-ci ildə ailənin dediyinə görə bir uğursuz əməliyyat keçiribdi. Kriptorkizm və hipospadiyası var, onların ifadə etdiyinə görə. Ətraflı müayənə eləyəcəyik, inşallah. İsmailımı təhvil verirəm Rəşad Çolana. Və Rəşad Çolan baxacaq, müayənəsini eləyəcək inşallah gələn həftənin cümə günü olacaqsınız da. İnşallah, bəli, önümüzdəki həftənin cümə günü. Gəlin alqışlayaq Rəşad Çolanı. Doktor, xoş gördük. Xoş gördük. İsmail balamızı gətirmişik sizə. İstəyirik ki, bugün onu müayinə eləyəsiz. Tamam. Yaxşısan mı? Özünü necə hiss edirsən? Hə? İsmail balamızın biraz eşitmə ilə bağlıdır, hər halda problem var. Allah özü kömək olsun. Allah özü yardımcısı olsun. Necəsən? Yaxşısan mı? Hər şey yaxşı olacaq, narahat olma. Doktor, nədir problem İsmail balamızda? İsmail balamızda problem ilkin müayinə, fiziki müayinə onu göstərir ki, balamızda iki böyük problem var. Həm hipospadiya, həm də kriptorkizm. Və biraz da pis tərəfi odur ki, balamız biraz gecikdirilmiş halda gəlib. İnşallah daha detallı müayinələrdən keçirəcəyik, radioloji müayinədən keçirəcəyik. Son qərarımız Ataverin efirində veriləcək. Allah razı olsun sizdən, Allah var eləsin. Yaxşı ki, bu proqram var. Biz də gəlib uşağı müayinə elətdirdik. Allah sizdən Rəşad doktor razı olsun. Allah köməkçi olsun, sağ olun. 2005-ci ildə Feyzinin cinayət işi və cinayət işində sənin qızın Ruhiyyəni ora çağırıblar şahid qismi. 2005-ci ildə sənin qızın burada olub, Azərbaycanda olubdur. Yanlış məlumat verməsin. Kim bilir yerin, gəlsin çıxsın üstə eləyə, desin mən Ruhiyyəni filan yerdə. 20 ildir Ruhiyyə, əgər Bakıdədirsə, nöşün mənə zəyi vırmır, qızına zəyi vırmır. Mən inanmıram, əsə Ruhiyyə valla sağ olar. Biz davam edirik. Şəkilləri ekrana gətirin. Şəkilləri ekrana gətirin. Bu adam üçün iki nəfər Namiq deyir, iki nəfər Emin deyir. Xırdalanda yaşadığını deyirlər. Həmin o illərdə kafelərə həqiqətən də taksi sürücüsü kimi gəlib gedən insan olur. Deyilənə görə dəqiq adı Emindir.
Emil mi, Emin mi bilmirəm. Emindir. Və ha. Nə? Yaşayır. Bir saniye, bir saniye. Tüklerim biz dayandı, dayandı. Aha. Aha. Bunu tasdikleyen adam var mı? Gətirin mənə qaynar xətti yazılanlara baxın. Onlar gətirənə qədər Ruhiyənin ölüsü ya dirisi bu studiyada tapılar. Bunu mən sənə söyləyəm. Sənin yerində kim olsaydı, axtarmazdı o qızı. Sən 6 uşaqla onların zülmünü çəkə-çəkə bir də üstə gəl bu qədər tənəni götürə-götürə yaşayırsan bu həyatda. Səni qınamıram, amma sən mənə Emini tapın. Təcili. Mənə Emini tapın. Canlı kamerayla bu dəqiqə gedirsən. Həmən. Mən canlı kameranı indi bir yerə göndərirəm. Birazdan biləcəksiniz hara gedir. Çox müəmmalı, düyünlü bir hadisənin demək olar ki, ipi əlimizdədir. Bax, bax, tələsməyin, tələsməyin, lütfən, lütfən. Sən səbirli ol canım. Emin. Emin mi, Namik mi? İki zəng, bir neçə zəng Emin olduğunu deyir. Bir neçə dəqiqə bundan öncə qaynar xəttimizə bir qadın zəng elədi, ağlaya-ağlaya. Və bu zəng çox şübhəli bir zəngdir. Sonra telefonu söndürdü. Və kənardan gələn bir səs qadına söylüyür ki, qana salma bizi, qana salma bizi. Bəli. Və mən o adamın şəklini skrin elətdirdim. Məndədir. Sən telefonunu açıb bizə bu məsələ barəsində fikirlərini səsləndirəcəksən. Mən inanıram buna. Sən nəhayət ki ortaya çıxacaqsan və mən buna inanıram. İllər keçib bu hadisənin üstündən. İnsanlar dəyişə-dəyişə gedir. Mən belə bugün
tələbə yoldaşlarımla görüşmüşdüm bir hüzur mərasimində. Allah cəm elənlərə rəhmət eləsin. Və tələbə yoldaşlarım 25 il keçir bizim tələbəliyimizdən. Hamının siması dəyişilibdir. Yaşlanıb, qırışıb. Amma göz ifadəsi hamımızda eyni idi. Həmin baxışlar, həmin gözlər. Sənə deyirəm bunu. Nə qədər ki gec deyil, aç telefonu. Mən təhdid eləmirəm. Təhdid eləyən də şantaj eləyən insanları da sevmərəm və bağışlamıram. Bu məsələ bağlı qalmayacaq. 3-4 xətt var ki, bizi bu dəqiqə çox düşündürür. 1. 34-cü polis bölməsində 2005-2007-ci illərdə tapılan qadın mı idi? Müəmmalı şəkildə bir güllə ilə öldürülən qadın. 2. Bir mesaj gəlib ki, 2006-cı ildə məhz həmin kafe söküldüyü zaman belə bir mesajdır, bunu mən demirəm. Yazılıbdır və bizdə fakt olaraq qalır. Lazım olsa, biz onu bütün təqdim eləyə bilərik. Nömrəsini sadəcə olaraq istəsəniz gizli saxlayın və yazdığını təqdim eləyə bilərik. Təqdim eləyəcəm sizə həmin mesajı. O mesaj məni şoka saldı. Dəhşət içindəyəm. İnanın ki, dəhşət içindəyəm. Hazırlayın o mesajı, zəhmət olmasa. Gəl bura, Elçin. Fəraniyə deyilən bayaqki mesajı skrinləsini saxlasın, təqdim eləyəcəyik. Ay doktor, ay doktor, belə yerdə adamın başı yox, qara ciyəri yox, adamın bütün içalatı xarab olur. Vallahi billahi, alqışlayıram siz ürəkdən. Həqiqətən də, yaxşı ki bu doktorlarım var mənim bu studiyada. Sözün açığı, siz olmasanız bəlkə də başımı itirərəm bu mövzuların içərisində. Çox gərgin oluram, çox gərgin oluram, hədsiz dərəcədə. Bugün sənə 3 xəstə təqdim eləyəcəm. Gözün aydın. Gözün aydın. Gözün aydın, bəy bura. Axar suların deyir, bulanmışdı, duruldu axı. İndi gözün aydın, Fərrux həkim. Qaraciyarın atası. Ay, qaraciyarın atası. Atası. Sən ata olmadan ata olmusan artıq. Qaraciyarın atası. Yox, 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 yox. Dəvət eləyəcəm bura körpəmi. Gəlin bura, gəlin bura. Siz gəlin bura. Naibə, gəl bura. Balaca Naibəni mi veririk bugün? Naibəmiz var. Bir dənə, verəcəyik. O uşaq qoy orada qalsın. Güzar, sən əyləş, o saxlayır. Sən gəl əyləş. Naibəm, xoş gəldin sən. Bundadır mı xəst? Üzünü göstərməyin uşağa. Uşağın üzünü göstərməyək. Hepatit B-si var uşaq. B-si var, var. Nədən əmələ gəlibdir bu xəstəlik? Anadan olanda göbəyin kəsəndə yoluqdurublar. Anadan olanda göbəyin kəsəndə yoluqdurublar. Siz nə zaman bildiniz ki, o hepatitdir? Onun gözünü əməliyyət eləyəndə, ananız verəndə o da. Bir ildir, sən də yanıma gəlmişdi. İmkanım olmadı. Sənin yanına gəlir, deyir, imkanım yoxdur, sonra mənim yanıma gəlir, sənin yanına gəlir təzdən. Yaxşı elədin, gəldin. Sənə qurban, canım sənə qurban. Yaxşı elədin, gəldin. Yaxşı elədin, gəldin. Atçı qardaşı var? Yox. Çünki ailədə olanda biz köfsəyik. Atasında və ya anasında hepatit yoxdur, var? Yoxdur, yoxdur, heç birində yoxdur zahmet. Heç birində. Rəsmən, aydın ihtiyacı, onu bırak. Ne babası da Qarabağ, işte, zadədən, Qarabağ qazisidir, birinci Qarabağ canım. Atası çox gözəldir. Doktor, biraz çətin məsələ kimi gəlir mənə, çünki körpədir. Uşaqlar da ümumiyyətlə. Hepatit B. Xatırlayışız, ümumiyyətlə hepatitlər çətindir biraz. C-lər xatırlayışız, məsələn. Ondan sonra Rusiyadan, Türkiyədən bir neçə pasiyentlər gəldi, uşaqlar. Heç kim həvəssiz deyildi, az yaşlı. Uşağın neçə yaşı var? 4 yaşı var. 4 yaşıdır, yox, biz yenə də müayinəmizi eləyəcəyik, əgər ehtiyac varsa, həyati göstəriş varsa, hepatit B aktivdirsə, zədə vurursa, mütləq olaraq başlayıb qaydaya salacaq. Yəni, o... Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Bir günlə qalışanı istəyirdi görmək.
Mən aparım, mən aparım. Dedim, kızım ora koymurlar ki, mənə içeri olmaz. Niye koymurlar ki? Onun için getirmedim. Yalvarır. Kimdir? Bura nedir? Bura hansısa bir belə gizli bir müəssisə deyil ki, bura girmek mümkün olmasın. Sadəcə olaraq qeydiyyata keçmək lazımdır və qeydiyyatdan sonra gəlmək lazımdır. Bizim də qapılarımız hər kəsin üzünə açıqdır. Bacardığımızı eləyirik. Mən yalan danışmıram. Allah sənə bacarmadığım şeyi mən qəbul eləmərəm. Çünki mən bacarmıramsa deyəcəm ki, qardaş, bu bizə aid deyil. Gedin deyəcəm. Amma bacarırıqsa qəbul eləyəcəm. Bacarırıq da ona görə ki, məsələn, mənim Fərruxum var. Təşəkkür edirəm. Hə? Çox sağ ol. Otello oğlan. Qaracayın həkimi. Qaracayın atası. Otello tello oğlan. Haşirin dillo oğlan. Siz keçin zəhmət olmasa, doktor dəyərləndirəcək bunu və... Salam deyirəm bütün həkimdən. Özüm... Hamiləlik deyilir başlayacak. Sende de B'dir hepatit? Hepatit B aşağı oldu. Hepatit B'ler ne kadar artı B doktor? Hepatit B C'nin artık kökü kesilir çünkü... Çünkü sen varsın. Yok yani onun müalicəsi daha rahatdır diye. Keşf olunan dermanlarla bağlı. Niye özünü tərifləmişsin ki? Sen özünü təriflə də kardeş. Bu cür iş görürsən. Niye hə, yok yok. Niye yok? Niye yok? Bu boyda marifləndirmə aparırıq burada. Niyə yox? Yaxşı marifləndiririk. Bəli, yaxşı marifləndiririk və yaxşı da müalicə eləyirik. Hə, o heç də, yəni o özü. Yəni, mən marifləndirirəm, sən də müalicə eləyirsən. Mən mənəvi müalicə eləyirəm, sən də belə də fiziki müalicəsini aparırsan. Var ol, var ol. Yəni, bundan gözəl. Təşəkkür. Hepatit B-lərin sadəcə müalicəsi daha uzun müddətli çəkir. Hepatit B xəstələri biraz daha diqqətli olmalıdır. Bəzən belə deyək, daşıyıcı olur orada, aktiv olur. Bəzən daşıyıcılar daşıyıcıyam deyib uzun müddətli boş verirlər. Səhlənkarlıq edirlər. 6 aydan bir mütləq olaraq kontrol tövsiyə edirik. Çünki düzdür, ehtimal aşağıdır, %5-dir, 100 xəstənin 5-i aktivləşir. Amma o aktivləşəndə zədə vurur. 2 il müddətində gəlməyib sirroz olan xəstəmiz olur. Məsələn, gəldi, normaldır. Əşi deyib boş da elə bir şeydir. 2 ildən sonra. Amma elə xəstə o 3 il gəlməyib, normaldır. Ona görə öncədən bilə bilmirikdi. 6 aydan bir kontrol tövsiyə edirik. Protokol qaydası nədirsə ondan getməliyik. Bəli, uzun müddətli müalicə ilə aktiv olanda antiviralla sıfırlana bilir. Ailə üçün təhlükədir. Biz bunlar hamısı biz eyni zamanda maarifləndiririk. Peyvəndə nəzarət edirik ailə üzvlərinə. Yaş məhdudiyyəti varmı peyvənddə? 40 yaşa qədər məcburidir, yəni mütləq vacibdir, zəruri. 40-dan sonra lazımdır, yəni tutmamaq ehtimalı var. Təxmini bəzi ədəbiyyatlar 75%, tutur bəzilər deyir 60%. Tövsiyə edirik ki, olun, yəni peyvənd olunsanız daha yaxşıdır qorunmağınız üçün. Amma 40-a qədər mütləq olaraq. Hepatit B-nin peyvəndini elədiyimiz zaman C-yə və yaxud da digər hepatitlərə yoluxmaq ehtimalımız nə qədər azalır? Hepatit B peyvəndi sadəcə B-ni və D-ni. D-ni qoyur. Bəli, çünki B və D, belə deyək də, D virusu, Delta dediyimiz çox dəhşətli virusdur. Yəni onlar bacıdırlar da, belə deyək də. Yəni B virusunun nüvəsinin üzərində yaşayır, ondan çox-çox kiçikdir və kimdə B virusu varsa... Siz peyvənd eləyirsinizmi mərkəzinizdə, Fundada mərkəz eləyirsiniz? Tamam, o zaman elə peyvəndə görə də gəlsin insanlar mı? Mütləq olaraq, yox, bunu xüsusən biz... Ailə üzvlərində hepatit olanlara mütləq tövsiyə edirik. Eynən, gəlsin. Digərləri, hə, kim ki, daha çox burada həkimlər, deyək ki, bu... Daha çox ünsiyyətli olan insanlar. Şey, qadın tamam. Salonu və s. kişisə bunlar, onlara mütləqdir, yoluxmasınlar. Deyək. Təşəkkür edirik, səni də təhvil verdim və mən Neyməti dəvət eləmək istəyirəm bura. Neymət, hə, biri də var, gözlə, hələ hara gedir? Hara qaçırsan, deyir, Əhməd, hara? Əlimdən qaça bilməzsən. Qardaş, bu adamlar sənə inanıb gəlirlər də. Mən nəyə niyəm axı? Bax, mən nəyə niyə? Deyir, ağa bala, biz nəyə niyə bilərik? Vaxtında düzgün malicə eləyəndə. Təşəkkür. Deyir, sənə çox deyirdim. Vaxtında düzgün malicə eləyəndə, dəqiq diagnoz qoyanda, yaxşı münasibət göstərəndə insanlar qapına gələcək də və sağlamlığını ona qaytaranda insan qapına gələcək də. Neymət bilirsiniz, Neymət 2012-ci ildən deyir ki, hepatit B-yə yoluxubdur və Neymət böyük bir avtomobil qazası keçirib, ayağı demək olar ki, sümüyündə də artıq çürümə gedirdi. Əməliyyat elədilər, Adil doktora da buradan təşəkkürümü bildirirəm. Bütün həkim heyətinə minnətdarlığımı bildirirəm. Xahişimizi yerə salmadılar, mənim bir zəngimə, bir xahişimə nə lazımdır hamısını elədilər. Və indi isə hepatit B-si deyilənə görə bu yaranın sağalmasına mani olur. Belə bir şey mümkündürmü? Əlbəttə, aktiv fazada. Eyni zamanda laxtalanmanı da pozulur. Çünki qaraciyər zədə görəndə ilk olaraq qanın laxtalanması pozulur. Daha çox burada bilirik.
Eyni zamanda hə, yəni göyərmələr və s. olur. Ayaq amputasiya olunurdu ha. Ayaq amputasiya olunurdu. Bu Zaur müəllim üçün bir uğurudur. Mən həqiqətən. Amma düzəlib Zaur bəy, keçən sezon nə gündə idi, ayaq nə gündə idi? Yəni ki, ehtimal demolar yox idi. Mən kəsin mən diaqnoz qoymuşlar. Kəsin mən dizdən aşağı. Mən bütün yerə müraciət elədim. Öncə hər kəsi salamlayıram. Hər yerə müraciət elədim. Çox ağlıma gəlmədi, amma Zaur müəllimə müraciət edeyim. Tərana xan bir an zəng elədi. Əməliyyatım 2 gün qalmışdı. Həqiqətən yağ kəsilməli idi ayağım. Amma hal-hazırda uğur gözünüz qabağındayam, sağalmışam, çox şükür. Və bir dənə hepatit B qalıb ki, bəli, o aktiv fazadan keçsin. Pozur, pozur. Çünki belə deyim, laxtalanmanın pozur, göyərməli olur dəridə, ayaqda şişkinliklər olur, yaranın bir bəli, də orada yara varsa daha böyük təşkil edəcək. Çünki laxtalanmanı pozur, bir yer qan yanında gec laxtalanır qan. Bunların hamısına səbəbdir. Biz müayinələri eləyək, zədə vururmu, aktivdirmi, delta, D varmı? Və ondan sonra da istənilən halda sirroz belə olanda ki demirəm lap ağır dözülməz ona müəyyən qədər kömək olunur. Təşəkkür edirəm. Orta başlanğıc sirroz var olasan. Alqışlayırıq doktorumu. Çox sağ olun doktor. Əyləşin zəhmət olmasa. Və bəli. Mən bir daha burdan səslənmək istəyirəm. Mesajı hazırlayın. Canlı bağlantını hazırlayın. Mütləq. Şəkillər ekranda qalsın. Mütləq. 2005-ci ildən artıq. Yoxa çıxan Ruhiyyə. Və gələn şübhəli zəng. Skrin elədiyimiz şəkil. Mesaj. 34-cü polis bölməsi. Və Emin. Qırmızı 07. Və Eminin bu gün bərabər yaşadığı qadın. Qısa aradan sonra buradayıq. Onun başı əldə olsa o çoxdan gəlir. Elə şeylər var ki, mən onları kimlərdənsə eşidirəm, səndən eşitməyə əvəz. Siz sadəcə olaraq baş soyuqluq eləmişsiniz o qıza qarşı. Rədd eləyin, getsin demişsiniz. Sponsorlarımıza təşəkkürümü bildirmək istəyirəm. Əyləşin, lütfən. Lütfən. Xüsusi sponsorumuz Batı Göz Klinikasıdır. Batı Göz Klinikasında icbari tibbi sığorta ilə Amerika istehsalı olan Alcon IQ linzaları və katarakta mirvari suyu əməliyyatları tam ödənişsizdir. Batı Göz Klinikasında 60 yaşdan yuxarı xəstələr üçün müayinə oktyabr ayının sonuna kimi, yəni bu ayın sonuna qədər ödənişsiz olacaq. Burada icbari tibbi sığortaya ehtiyac yoxdur. Sadəcə olaraq 60 yaşdan yuxarı insanlar hamısı Batı Gözə müraciət eləyib, tam təmənnasız müayinə oluna bilərlər, ən son avadanlıqlarla və aparatlarla. Batı Göz Klinikasında inəkdən azad olmaq üçün bıçaqsız lazer əməliyyatı hər iki göz üçün 900 manatdır. Yəni, iki gözü bir gözün qiymətinə ən azı bugün edirlər. Yəni, bu kampaniyadan da yararlanın. 012-310-4033 telefon nömrələridir. Osteoxondroz, əzələ spazma, onurqada disk yırtıqları, protruziya, üçlü sinir və üz ifliclərindən əziyyət çəkənlər, bel, boyun, çiyin və diz ağrılarından şikayətçi olanlar, müalicə üçün gedəcəyiniz bir ünvan, o da Rəhmatəş Fizioterapiya və Rehabilitasiya Mərkəzi. Yırtıq əməliyyatından sonra qalan ağrılar və əzələ zəifliyi sizi narahat edirsə, Rəhmatəş Fizioterapiya və Rehabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Parkinson xəstələrində isə müvazinat dağınıq sklerozun müalicəsi də burada həyata keçirilir. 070-400-0100 əlaqə nömrələridir. Nərgiz klinikasında ödün yuyulması zonsuz üsulla həyata keçirilir. Ödündəki qatılaşmadan, çöküntüdən əziyyət çəkənlər, orqanizmində olan xolesterinin miqdarının azalmasını istəyənlər, Nərgiz klinikası doğru ünvandır. Klinikada qəbizliyin aradan qaldırılması, toksinlərin, bütün növ qurdların, o cümlədən lyamblialar, öd yollarından təmizlənməsi və müalicəsi, eləcə də hər növ dəri xəstəliklərinin təbii üsullarla aradan qaldırılması həyata keçirilir. 051-388-7070. Biz davam edək. Gülzar xanım, qırmızı maşını olan insanı tanıyırsınızmı? Mikrofon. Heç vaxt görməmsiniz. Rica edirəm səndən.
tanısam mən köpək qızı deyərəm dənə. Nə üçün demirəm ki? Mən ölürəm, sən mən ölürəm. Allah bunu bax, gəlin xəstə, nəvə xəstə, ölüm xəstə. Qalmışam yollarda, tanıyaram yerin, gedərəm, gəlirəm. Valla tanımıram, bilmirəm ayam. Mən Yadigara buradan bir təşəkkürümü bildirmək istəyirəm. Nə yaxşı ki, bu şəkilləri cırıb atmayıb. Nə yaxşı ki, hal-hazırda mənə verilən informasiyaya görə, aldığım indi informasiyaya görə, deyirlər ki, Eminin iki qardaşı da var. Ataları rəhmətə gedib. Xırdalan ərazisində yaşayırlar. Emin hal-hazırda qardaşları ilə bərabər yaşamır. Bir qadınla yaşayır, deyirlər. Qadın kimdir? Elə onu araşdırdıq. Və qardaşlarından niyə uzaqdır? Elə onu da araşdırdıq. Ki, niyə Emin qardaşlarından ayrı düşür? Bu normal deyilmi? Adam bəlkə ailə qurub. Yəni, bir yerdə yaşamaq... Çünki bir zəng məni məhz buna normal baxmağa vadar eləmir. Bir şeylər bilirsiniz. Bəli. Ki, bir qadınla yaşayır. Evli deyil, deyirlər. Yəni, mən gələn mesajları deyirəm. Bizdə var bunların hamısı. Bizdə bunların hamısı var. Və mən birazdan bir mesajı sizə təqdim edəcəm. O mesajı ki, məhz həmin kafe ilə bağlıdır. Həmin kafe ilə. Adamla. Və bir neçə şəkillər var. O şəkilləri zəhmət olmasa, ekrana gətirək bir-bir. Kimdir? Adı anonim qalmasını istəyən bir nəfər də var telefon xəttində. Alo. Alo, salam əleyküm. Salam əleyküm. Mən də Sumqayı şəhərində qalıram, Zahir müəllim. Aha. Ya o xanımı mən də görmüşəm Badamlı kafesində. Bir də Pəhlivanlara gəlib gedirdi. Bir də Nizamiyə Evşad kafesində gəlib gedən olub. Necə? Nizami kafesi, Evşad kafesi, bir də Pəhlivanlara da gedən olub. Badamlıqda işləyirdi özü. Bu bəy də masaldandı. Deyirəm vatanda qaldı, adı Namikdir. 07-dir, 06-dir, 07-dir. Adı Namikdir, masallıdandı, Ceyran vatanda qalır. Masaldan olduğunu nömrəyə görə deyirsiniz, yoxsa? Yox, yox, ümumiyyətlə tanıyıram. Ünsiyyətim olub o bəylə, masaldan idi. Kimləri var adamın? Nələrini tanıyırsınız? Atasının adını bilirsiniz? Yox, atasının adını belə ünsiyyətim olub, salam əleyküm. O, mən o tərəflərə gedən idim, orada elə hər axşam bu bəy gəlib o xanımı götürüb gedirdi. Neçənci illərdə? 2003-ə, 2003. 2003. Siz nə işləyirdiniz onda? Mən özüm ustayam, ora gedib gəlirdim. O kafedə gedib otururdu, şahane ustası? Yeyirdik. Nə ustası? Ev ustası. Hər gün gedirdiniz o kafeyə? Yox, hər gün demək olmasın. Neçə gündən bir gedirdiniz? Həftənin bazar günləri gedirdik. Həftənin bazar günləri o kafeyə gedirdiniz əylənmək üçün? Bəli, bəli. Hansına gedirdiniz konkret? Badamlığa gedirdi, bir şəfədə olurdu, taksi ilə gedirdi Pəhlivanlara xanım. Siz məhz bu xanımı niyə bu qədər diqqətinizdə saxlamısınız ki? Ki, yəni, üstündən 20 il keçir və düşünürsünüz ki, o qadın idi, məhz bu maşına minib gedirdi. Bəli, bəli, o qadındı. Bəli. Niyə bu qədər əminsiniz? Çünki o, belə adı Ruhiyyə idi, bəsqəsini görmüşdüm, amma hamıya xəyal edirdi adı. Vəsqəsini harada görmüşdünüz onu? Vəsqəsi görsətməyib xanım. Vəsqəsi elə bir stolun üstündə olurdu. Çünki biz görürdük, adı Kılıfiyyə yazırdı, amma hamıya xəyal edirdi. İnsan niyə vəsqəsini stolun üstündə qoyur? Həmişə masanın üstündə mi qoyurdu vəsqəni? Həmişə yox. Belə adi halda, məsələn, o oturanda masanın üstündə zıqda olurdu. Siz, mən özür istəyirəm, siz özünüz Sumqayıtda mı yaşayırsınız? Bəli, bəli. Mənim adı ilə götürəndə xanım, mənim də kaşlok, xanım, mənim də kaşlokum var. Öyrədib, zəngilətdiriblər buna. Yox, xanım, yox. Mən bu bəyin səmmiliyinə inanmıram. Sizin neçə yaşınız var? Mənim 37. 37 yaşınız var. Siz 15 yaşında gedirdiniz. 15 yaşında bara gedirdiniz. 15 yaşında gedirdiniz, ustalıq eləyirdiniz. Bəli, bəli. 15 yaşında nə ustası işləyirdiniz siz? Üzr istəyirəm, pis yerə getmir. Ailəmə çörək pul qazanmadı. Atam ölmüşdü, mən çörəyimlə qazanmadım da başqası qazanmadı. Yox, usta kimi hansı işi görürdünüz? Usta kimi hansı işi görürdünüz? Malyar, xanım, malyar.
Maliyyat? Sifarişlə zəng olunur. Sifarişlə gedir bu. Sizi nə vadar elədi zəng vurub bizim bayaqdan danışdığımız informasiyaları deməyə? Yəni yeni bir informasiya vermədiniz. Mən burada mən sizin verişəyəri baxıram Zahir müəllim. Mən özüm də elə belə bir şey sizin verişə çıxmaq istəyirəm bu yaxınlarda. Mənim vadar eləmirik, mən durub yalanlar deyib. Mən gördüyümü sizə dedim. İstəyirsiniz inan, istəyirsiniz inanmayın. Mən verişimə çıxmaq istəyirdim. Nə ilə bağlı? Bizdə uşaqla bağlıdır. Təşəkkür edirəm zənginizə görə. Keçək növbəti zəngimizə. Eminlə bağlı növbəti məlumat gəlib. Aha, belə bir informasiya gəlib ki, Emin evlidir və iyul ayının ikisində onun qızının toyu olub. Ölməyəcəyik. Saçı ağarmış. Emindir adı deyirlər, atasının adı da Maksimdir deyirlər və rəhmətə gedib çox yaxşı ailədilər deyir. Bizim Eminlə bir işimiz yoxdur. Sadəcə olaraq əlimizdə bir şəkil var və bu şəkildə Emin də var. Və Emin isə bizim axtardığımız Ruhiyyəni qucaqlayıb bu şəkildə. Yəni bu təsadüfən taksidə çəkilmiş şəkil deyil. Bu çox mehriban bir şəkildir. Çox səmimi bir şəkildir. Və bu şəkildə biz hətta Ruhiyyənin onu iki əlli qucaqladığını görürük. Yəni, bir qadının bir kişini iki əlli qucaqlaması ona olan münasibətini bildirir. Elə deyilmi? Sevgisini ən azı, baxın, necə qucaqlayıb onu. Hətta siz fikir versəniz, Emil onu qucaqlamayıb. Əli havada qalıb. Əli havadadır, göydədir. Bu bir bədən dilidir də. Biz bəli, yəni bəli, ən azı bəli, bu neçə illərdir bu bəli, proqramı aparan bəli. Bir insan kimi yəni, nə qədər xanım bəy daha çox sevir. Bəli, xanım bəydən daha möhkəm yapışıb, amma o sadəcə olaraq söykənmiş bir insan təəssüratı yaradır bizdə. Sanki söykənib ona. Ev sanki bilirdi ki, nə vaxta şəkli çıxacaq. Çox səmimi və rahat çəkilə bir şəkildir. Yəni bilinir ki, burada dostluq münasibətidir, ciddi münasibətdir. Bəli. Evin oğlan rahat deyil. Emin rahat deyil. Amma qadın deyir ki, sən mənimsən. Yəni, qadının iki əlli yapışması bizə onu deyir ki... Ola bilər ki, Emin burada şəklin çəkilməsindən çox istəmir. İsrarlı deyil, istəmir. İsrarlı deyil, istəmir. Amma qadın daha rahatdır. Qadın üçün fərqi yoxdur. Və qadının qucaqlamasının da bir istiliyini hiss eləyir. İstiliyi var, özə şəkil çəkənə. Amma kişi gözlədən məqam var. Ruhiyyənin bütün şəkilləri, bax, belə, biraz elə bir sanki özünə tənqid hissinin biraz aşağı olmağı hiss olmur. Ki, bu adam elə hamı ilə şəkil çəkdirmiş. Biraz səmimi xarakterə var. Mənə elə gəlir ki, Ruhiyyənin sadəlöflüyündən istifadə eləyib bəli, çox insanlar. Bəli, bəli. Yəni, çox sadəlöf bir qadın, mən daha yüngül formada deyirəm. O üzmüşdürəm, belə bicdiyi yoxdur. Bicdiyi olmayan bir insan ki, sabah bunun əleyhinə bu şəkillər istifadə oluna bilər. Yəni, Ruhiyyənin əleyhinə həyatda elə insanlar var axı. Ya, onu düşünərək eləməyib də, onu düşünərək çəkdirməyib. Çox haqlısan, haqlısan. Məncə də, o heç düşünməyib ki, nə vaxtsa, elə gəl, çəkdirməyib. Və buradan hiss olunur ki, Ruhiyyənin ailəsindən olan soyuqluğunu hiss eləyə bilirik ki, yadlara belə sarılır. Ancaq doğmaları ilə heç axtarsaq, Ruhiyyənin belə bir şəkli yoxdur. Çünki doğmalardan o istiliyi görməyib, o qayğını görməyib, o sevgini görməyib, yadılarda axtarıb. Əlidə axtarıb, Vəlidə axtarıb, Pirvəlidə axtarıb, yəni axtarıb. Zahar bəy, o sevgini, əgərlərim ailəsində görsəydi, atada, anada, qardaşda görsəydi bu günləri, o adi... Mikrofona. Yox, xanım, siz anasız, yəni onu istəyirsiniz, gəlib axtarırsınız, amma onun qardaşları, atası, dayısı gedib axtarmağa. Yox, mən şəkillərə qayıtmaq istəyirəm, rica eləyirəm, detallara fikir verək, şəkillərə qayıdaq. Burada masallı seriyasıdır. Bugün də 44-dür də masallı, hə? Masallı seriyasıdır. Əgər masallı seriyasıdırsa, Bakıda yaşayan adam, yəqin ki, masallıda doğulan və qeydiyyatı oralı olan insandır ki, məhz 44 seriya ilə 86-nı biz görə bilirik. Mənə gəlir ki, 86-dır bu, deyilmi? Bəli.
Ya 36'dır ya 86. 36'ya oxşamır. 86'ya oxşuyor. 86'ya oxşuyor. B 86'ını görə bilirik. Yəni Ruhiyyənin ayaqları onun qarşısını aldığına görə biz çox görə bilmirik. 36'ya da oxşaya bilər. Hə? 36'dır yoxsa 86'dır? 86 kimi görsənir. Mən 80'ə daha çox oxşadıram. Məncə 86'dır. Çünki, baxın, mən elə gəlir ki, 36'ya yox, 86'ya oxşuyor. Nar bəy, güman varmı ki, bəlkə bu şəkillərlə şantaj olunub, ona görə qorxub, gizlənir, qaçıb, yoxa çıxır? Yox, yox. Axı, Yadigar dedi, Yadigar dedi ki, mən... Şəkilləri də götürdüm onun çantasından. Yəni, bunu Ruhiyyə yəni, baxın, görürmü? Baxın, bilirmi? Bu şəkillər Ruhiyyənin yadigarla bir yerdə olduğu müddət. Bir yerdə olduğu müddətdədir. Əgər bir yerdə olduğu müddətdədirsə, yadigarın niyə xəbəri yox idi ki, Ruhiyyə kafedə işləyir, Ruhiyyə kimlənsə... Başqa bir insana şəkil çəkdirir. Və niyə çantasında daşısın? Və əgər yadigarla evli idisə, xan ər-arvad münasibəti var idisə, çantasında niyə daşısın? Niyə çantasını daşırdı? Niyə qorxmurdu yadigardan? Ona görə ki, yadigar evli idi. Yadigar bunu qıraqda saxlayırdı. Bütün günü bunun yanında deyildi. Aydın məsələdir. Yəni, ehtimalımız yalnız budurmu? Bəli, mənim ehtimalım odur ki, yadigar öz evinə... Gecələr gedirdi, gündüzlər bundan vaxtını keçirdi. Axı, yadigar həm də bilirdi ki, o kafedə çalışır. Hə, kafedə də çalışır. Çünki sonra... əgər yadigar bu şəkilləri tapıbsa, məhz bax bu şəkillərin hamısını bizə yadigar göndərdi. İndi yadigar deyir, ürəyimdən əməliyyat olmuşam. Yox, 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 bir məqam var. Biz, biz də toxunmuruq. Biz onu qaçırmıyam. Amma yadigar, sən onu qardaşına aparıb verəndə, sən nəsə bilirdin. Bu şəkilləri saxlayırsan. Burada bir yox, yox, yox. İllər burada üst-üstə gələ bilmir və yaxud da yadigarın dediyi ilə uyğun gəlmir. Gəlmir. Yadigarın dediyinə görə yadigar onu öz xanımı kimi saxlayıb, yaşayıb onunla bərabər. Əgər elədirsə, o yadigarın evində olmalıydı. Onda bunlar yadigardan öncə çəkilir. Badamlı mı kafesi? Badamlıq kafesində niyə qalırdı o zaman? Vəssalam. Aydın məsələ. Yox, yəni, şəkillər məndədirsə, deməli, yadigar da onu tapıbsa, aparıb qardaşına təhvil veribsə, bu şəkillər ona qədər çəkilən şəkillərdir də. Yadigar bəydən öncə çəkilir. Mən belə düşünürəm ki... Qoşun Efrə zəhmət olmasa. Qadının burada yadigardan ayrıldıqdan sonra burada çalışır, yəqin qardaşlar üzərinə düşür, ailə ondan günah görür. O da bu şəkillər vasitəsilə demək istəyir ki... Bacınız belədir, məndən məsuliyyət aralarında münaqişə olur ki, burada bir şəkildə var. Mənə indi söylüyürlər ki, mənə indi söylüyürlər ki, xəttadan var mı? Emin özü zəng eləyib. Təşəkkür edirik. Ən azı, yəqin ki, şəkilini görüb və yəqin ki, ona deyiblər ki, belə bir şey. Yenə deyirəm, mən Emini tanımıram. Mənim əlimdə bir şəkil var. Və o şəkildəki qadın itkindir, ruhiyyədir, xəyalədir, itkindir, yoxdur. Anası da ruhiyyəni axtarır, balasını axtarır. Yenə çox sağ olsun da zənginə görə, sosial məsuliyyət istəyirik bu adamı, zəng vurub, bizi sahib, sağ olsun. Bəli, bəli. Sadəcə olaraq indi biz görək ki, Emin bizə nə informasiyaları verəcək, ümumiyyətlə verəcəkmi, nə deyəcək və bu şəkillə bağlı nə deyəcək, bu şəkilin hansı illərdə və harada çəkildiyini... Ən azından məlumatı bizə kömək edəcək. Ən az. Məlumat verəcək, çünki bunların əməlli başda bir-birlərini tanıyırlar və ciddi belə münasibətdə olan şəkilləri var. Təbii ki, məlumat verməlidir. Ciddi münasibət deyib, məncə insanı yanıltmaq şey eləmək, çünki o adamın da bəlkə başqa bir... Salam. Çox sağ olun, sağ olun. Bəli. Buyurun. Aha. Mhm. Neçənci il idi deyəndə? Sən əskərlikdən neçənci ildə qayıtmışdın? 81-sən. Neçənci ildə qayıtmışdın əskərlikdən? 2000-ci illər, 2000-ci illər olardı da. Qırmızı 05 səninki idi? Bəli, arendə götürmüşəm.
Siz səsinizin niyə eşidilməsini istəmirsiniz ki? Yo, başa düşürəm. Hamı tanıyır artıq şəkilini, hamı görüb də qardaş. Sən, bu sənin cavanlıq vaxtında olmuş bir hadisədir. Bunun nə əlaqəsi var? Heç nəyin əlaqəsi yoxdur. Məncə səsli bir iki şeylər var. Gəl səsli danışaq ki, xahiş edirəm səndən. Qoy insanlarda da elə bir təsirat yaranmasın ki, elə biləcəm mən kimləsə başqa adamla danışıram. Rica edirəm. Çünki çox vacibdir. Tamam. Tamam. Mikrofon verə bilərsiniz mənə zəhmət olmasa. Emin, siz Ruhiyəni hardan tanıyırdınız deyə bilərsiniz zəhmət olmasa. Mən elə bir ki, Sumqayıt yolunda tanımışam. Kafedən tanımışam. Bu şəkildəki sizsiniz də? Bəli, bəli, mənəm. Şəkildəki mənəm. Siz burada bəli, hərbi xidmətdən təzə qayıtmışdınız, yoxsa bəli, bir iki il keçmişdi? Bəli, yox, valla, xərbi xidmətdən təzə qayıtmışdı. Çünki hərbi xidmətdən gələndə bu topuşluqda olmur adam. Yəni, ən azı arıq qayıdırlar. Yəqin ki, üstündən bir il yarım, il yarım falan keçib burada. Ola bilər. Mən demirəm, ola bilməsin, ola bilər. Valla, tarix yadımda deyil, yalancı olaraq. Bu şəkili kim çəkmişdi, xatırlamırsınız? Valla, telefonda deyəsən çəkilmişdi o. Harbisi Sumqayıt yolunda deyəsən çəkilmişdi o. 2002-ci ildə mobil telefonlar var idi, təbii ki. Amma belə qəşək, şəffaf, gözəl çəkə bilmirdi də, yəni ki... Valla, o mən yalancı olaram ki, biziz mən onu görüb özüm şoka çıxmışam ki, o haradan gəlib çıxır, necə gəlib. Valla, mən onu, ancaq onu xatırlayıram ki, o mən özdək bir pis adamda da öldü, belə də necə... Dedi ki, gedirəm Türkiyə. Dedi, gedirəm Türkiyə. Bəli, dedi, gedirəm Türkiyə, axırı dəfə oldu, dedi, o gedən, bu gedən, çıxdı. Neçə il münasibətiniz oldu? Mən valla münasibət deyəndə ki, ya taksi kimi istəyirdim, qalan adamam, nə bilim, öz-özündə, mən pis vaxt qapırlar. Yox, yəni neçə müddət tanıdınız Ruhiyəni, təxminən nə qədər müddət tanıdınız? Yalan deyərəm, valla yalancı olaram, yalandan deyim, bəlkə ancaq 2-3 ay olar tanıdır, tanımışam. Adı ondan çoxdur, az da 10 yalan deyərəm, deyəm mən? Bax, bu şəkil elə mehriban şəkildir ki də, burada sırf taksi kimi onun müştəri taksi münasibətinə oxşamır da, yəni ki, bu sırf başqa bir münasibətə oxşuyur. Yox, mən yenə sizə deyirəm ki, indi bu cavanlıq deyil, mən də əlçə ilə ailə qurmamışdım. Aydındır, mən sizi başa düşdüm. Ailə qurmamışdım mən sonda. Başa düşürəm, qardaş, biz səni bu günlərim heç nəyə görə suçlamırıq. Biz sadəcə olaraq bu qadın itkin düşdüyünə görə, bax, belə yaxın bir münasibətiniz var idi. Ola bilməz ki, məsələn, bir qadın belə ünsiyyətdə olduğu bir halda özü ilə bağlı, taleyi ilə bağlı, acıları ilə bağlı, faciəsi ilə bağlı, nə iləsə bağlı hansısa detalları deməsin. Valla, heç bir detal, necə detal. Ancaq o rayona gedirdi, rayona. Orada arasa kafədə işləyirdi o. Gedirdi ancaq rayona, deyirdi bir şahım var. Bir dənə dedi ki, şahım var, ancaq qızdır, oğlandır, deyilmir bu, bu yalancı olaram onu. İndi fildə mən görmüşəm onu. Mən onu şey, bir dənə onu bilirəm ki, dedi ki, Türkiyəyə gedirəm, dedi ki, çıxıb gedəcəm Türkiyəyə, sonra o da elə birdən də yoxa çıxdı. Təxminən neçənci ildə yoxa çıxdı? Valla, yenə deyirəm, yalancı olaram mən elə onu bilirəm ki... Ay qardaş, sənin 43 yaşın var da, sənin az yaşın yoxdur ki, çox yaşın yoxdur ki, yaddaşın içsin. Burada nə... Valla, ili deyə bilmərəm, bilirsiniz necə, il söhbətini deyə bilmərəm, mən o söhb deyərəm, yalancı olaram da. Bax, sən deyirsən ki, əsgərlik 81-ci il, 98-də məktəbi bitirmisən, hərbiyə getmisən, orta təhsil olduğuna görə ən azı 1 il 6 ay hərbidə olmuşsan, deyilmi? Bu gəlir çıxır 2000-ci ilə, 2000-ci ildən sonra da o 2000-ci ildə sən onunla ünsiyyətdə ola bilməzdin, çünki 2000-ci illərdə... Mən yenə istəyirəm, o maşını götürmüşəm, o maşının tarixi deyirsən, olmalıdır da verilmişsə, sizin onu araşdırsaq, mən o maşına görə tanımışam, mən bir taksi işlədiyimə görə tanımışam, belə maşının tarixi orada ola bilər. Az öncə zəng gəldi, dedilər ki, qırmızı maşın, yəni bu maşında, aparırdı, hər dəfə gedirdi, gəlirdi arxasınızı, hara aparıb gətirirdiniz? Zahar müəllim. Emin. Bəli. Kim tapsa ona 5000 pul verəcəm. Yerin deyilə tap ki, Zahar müəllim sənə 5000 pul verəcəm. Nə deyilə Zahar müəllim, başa düşməm. Valla, Allah haqqı. Kim tapsa 5000 pul veriləcəm. Düz deyir, demişəm. Kim tapsa yerin deyil, ona 5000 pul veriləcəm.
Başa düşmürəm, mən Zahar müəllim. Deyir ki, anasıdır. Deyir kim Ruhiyəni tapsa, Zahar bəy ona 5000 manat pul verəcək. Valla yenə deyirəm, mən o yenə deyirəm, heç kimsə ki, balaqdır. Maşını neçənci ildə satdın sən? Mən maşını satılmıyorum. Maşın arendaydı. İlk ayı tabim getdi yeni gəlsinə. Kimlə götürmüşdünüz arenda? İcarəyə verilənlər, elimcə o vaxt icarəyə verilirdi. Mən də götürsürürdüm telefonuna görə də. Aha. Siz hər dəfə kırmızı maşından onun arxasınca gəlib gəlir. Ruhiyənin həmin dövrlərdə sən telefon nömrəsini götürmüşdün mü? Onlar da telefon nömrəsi. Olmamış olmaz ki. Götürmüşdün, danışırdın mı? Danışırdım ki, rəng edirdi ki, filan yerə gəl, mənə filan yerdən filan yerə aparıb. Adətən hardan hara aparıb gətirirdin onu, məsələn? Sınqayət yoluna ən çox bazarı yanına gətirmişəm. Yox, bax, məsələn, mən nəyə istəyirəm xatırlayasan, lütfən, rica edirəm, nəyə xatırlamanı istəyirəm? Daimi getdiyi yer kafedən başqa. Kafedən daimi yer, bir də rayona gedirdi. Dedi ki, rayona gedirəm, sırrı gedirdi. Düzdür, mən o vaxt o maşınla şəhərə çox çıxmırdım, ancaq xırdaların içində qurbanadım. O şəhərə başqa... Yox, məsələn, mən nəyə demək istəyirəm? Yəni, aha, bu adam bu kafedə çalışır, badamlıq deyilən bir kafedə çalışır bu pəhləvanların bəli, kafesində. Bəli, bəli. Bura həmişə gəlir, bu burdadır. Amma bundan əlavə, məsələn, bir nöqtə var idi mi ki, bu nöqtəyə daha tez-tez gedirdi? Yox, ona gedirdi. Bir də ki, xeyr, elə bazarın yanında desin, kirayə qalırdı, nə qalırdı? Hansı bazarın yanında? Çöyna bazar deyilən yer var, Xırdalanda, ora. Harda? Xırdalanda. Xırdalanda köhnə bazarı deyilən yerdə kirayə qalırdı? Bəli, bəli, harisa oralarda kirayə qalırdı, açıqla. O ünvanı, o ərazini tanıyırsan mı? Vaxı, həmşə pazarda düşüb, o pazarda düşüb, deyib ki, pazarlıq elib evə gedirəm. Həmşə, yəni, hər gün mü aparırdın sən onu? Hər gün aparmıyordum. Kafedə işləyən adam gecənin bir yarısında çıxır da evə gedir. Necə gecənin bir yarısında pazarda düşür, gedir sonra evə? Pazar da bağlı. Gecənin yarısı xeyr gedmir, xanım. Gecənin yarısı xeyr, heç o gedmir. O gecələr heç... İndi o kafedə işləyən adamdır, daha hər gün gedmirdisi. Yəni siz heç bir dəfə alınıza gəldi mi ki, mən onun dalınca gedim, görüm, bu harada yaşayır? Kimin? Xeyr, heç. Biz nə dedik, mən yenə deyirəm. İşləyən, çörəklü qazanan adam idim. Aparıb çizim, istəyirik kimi aparıb, çox vaxtım istəyirik kimi aparıb çizim. Sonra ki, ələqə nə dedik, belə salam, elə kim, elə kim salam. Öləncənə elə oldu. Aparırdım ora bura. Valla mən elə çatırıyam, mən çox vaxt. İndi belə oldu da. Bazarda düşməyə minmir ki taksiyə? Ünvanda düşməyə minir də? Mən bu oğlumdan xayiş eləyirəm. Mən sabah da bu verilişdəyəm. Xayiş eləyirəm bu gecə. Xatırla nələrisən, hə? Hamısını xatırla, xayiş eləyirəm oğlum. Bu çox vacibdir. Sən burada... qınayan da yoxdur, təksirləndirən də yoxdur. Biz sadəcə kəmək... İndi belə bir şeydir ki, bu qızın sumqasından səninlə sən yox, onun sənə səmimi qucaqlamasından... Burada çıxan şəkil təkcə sənin şəkilin deyil, Emin. Burada bir neçə insan... Astaghfirullah, kafedə çalışan adam olub, qədər. Aydındır, yəni ən azı bu qadından münasibətin olub istəmirəm, çox belə aşağılayasan insanı. Bizi biraz axtarışır, yaxınlaşdırırsan. O ki, deyirsən, Xırdalanda... Kirədə qalırdı. Mən xayiş edirəm, o yerləri xatırla. Biz orada müraciət eləyək. O kimin evində kirədə qalıbsa, çox rica edirəm. Sən hal-hazırda televizor izləyirsən mi? Mən xeyr, televizor izləmirəm, mən deyirəm. Sənin hal-hazır ki, telefonuna bir iki şəkil atacaq. Lütfən, tanıdığın adam varsa oradan, bu şəkili atın o adama. Bu da başlayalım. Elə təxminən həmin ərəfələrdə çəkilir. Bax, bununla elə deyil. Bax, bu rayondan gəlmiş. O oğlanı qucaqladığı kimi, bax, bunu qucaqladı. Görünüşü olan bir tipdə insandır, rayondan gəlmiş, amma orada kafedə tanış olmuş. Yəni, belə. Bu türkdür. Hə? O, bir də sizə deyim ki, o ayın çox da türkçülər, türkçüyə, hələ bir ki, türk tanışlar çox idi, doğru, hələ bir, necə deyərlər?
Türk buydu Gülzar xanım, yoxsa bundan əvvəlki? Və bundan əvvəlki kim idi? O da türkdü. Eyni adam. Yo yo, bundan qabaqçı. Eyni adamdılar. Eyni adam oxşuyurlar. Bir dənə bundan qabaq şəkli verin. Yox, o deyil. Eyni deyil. Yo yo, başqa adamlardılar. Bu da firminin maşındır belə. Yəni siz lütfən indi sizin telefonunuza bir şəkil atılacaqdı və o şəkillə bağlı bizə bir informasiya verərsiniz, əgər tanıyırsınızsa, yaxşımı? Amma o getdiyin apardığın xırdalanda evinə. Amma o ünvanı bizə deyə bilsən, xatırlaya bilsən çox yaxşı olar. Heç özün görsənməsən belə, amma bizimkilər o. Mən sizə bir daha söz deyim də, yenə sizə söz deyim ki, o onun həyatı kafelərdə keçən həyat olub da. Axı deyir ki, xırdalanda bazarın yanında kirədə qalır. Bunu sən dedin. Valla o kızlarla qalırdı. Bu kızlarla qalırdı. Qardaş, mən sənə bir şey deyim də. Mən sənə bir şey deyim. Dolandırma. Gəl, yəqin ya razılaşarsan, razılaşmasansa yenə sən də öz sözünü de yenə. Bax, əgər bir qadın tüfeyli bir həyat yaşayırsa, o ünsiyyətdə olduğu hər bir insanla şəkil çəkdirməz. Aha. O qədər belə qadınlar tanıyırıq ki, gündəlik münasibətdə olduğu, bir müddətlik münasibətdə olduğu, mən bunu hal-hazırda qıza şamil eləmirəm. Şəkil o adamdan çəkilir ki, xatirəyə saxlanılır ki, o insanla sənin bir bağlılığın var. Xatirə qalır. Yəni valla, mən nə bilmirəm vallahi, o şəkildə heç bilmirəm necə çəkilib, nə tər çəkilib. Amma çəkilib. Necə, nə tər çəkilsə də çəkilib. Amma səhərə qədər onu kim çəkib, xahiş edirəm, onu da yadıma sal. Yəni, bilirsən mi? Səmimi danışmırsınız, səmimi danışmırsınız. Bilirsən mi, Emin, bax, bilirsən söhbət nədən gedir, qardaş? Yəqin sən mənə anladın, mən nə demək istəyirəm. Yəni, bir şəkil, bir qadın əgər bir insana sadəcə olaraq bugün onunla münasibətim olacaq və mən sonra çıxıb gedəcəm dediyi bir insanla heç bir zaman şəkil çəkdirib onu xatirə kimi özündə saxlamaz. Bu manyakal bir xarakter ola bilər ki, o manyaklar o serini ubitsalar olur. Məsələn, insanları öldürdükcə şəkillərini çəkdirirlər, saxlayırlar ki, bunu öldürdüm, bunu öldürdüm, bunu öldürdüm deyə. Bu belə deyil. Demək ki, burada bir səmimi münasibət olub, bir istəyim olub, bir sevgim olub, bir nəsə olub, bir isti münasibət ola bilməz, sən onun yaşadığı ünvanı bilməyəsən, eymi? Bilməyəsən, yox, olmayasan. Mən sizə deyirəm ki, valla... Və yaxud da ki, onun yaşadığı ünvana getməyəsən. Yox, mən həmçə yenə sizə deyirəm ki, mən özüm... Sağ ol, gəl belə danışaqda. İndi bu adam evlidir, ailəsi var, uşağı var. Oğlum... Mən həmçəkən aparmırdım, mən çox insanlara aparmışam. Mən bilmirəm, aparma, çox insanları ora bıraqa. Mən həmişə də yenə sizin kafedə görmüşəm. Kafedə də, yenə də deyərlər, lazım olma gecə də otaqı yaşarmış, qalmışsınız. Görürüz, sağ ol. Yəni o kafedə belə deyək də xüsusi otaqlar mı var idi ki, insanlar orada qalsınlar, şərait mi var? Mənim indi o kafedir də, kafe o vaxtı kafedə olurdu. Deyir kafedə qalırdı, indi də deyir ki, kvartirant qalırdı, o necə ola bilər? Bizə gələn o şok mesajı da mən sizə təqdim eləyəcəm. Diqqətlə izləyin. Bu işin altında nələr və kimlər yatır? Gözəl bir duyğular yaşayırıq. Gözəlliyi yaradan da bizim dəyərli Sevinç xanımımız var burada. Eşq olsun, ona alqışlayıram ürəkdən. Bu illər ərzində o qədər inkişaf elətdirdin ki, Sevinç, sən hər şeyi. Ən müasir avadanlıqlar. Bax, tək bir qadın, tək başına bu meydanda dayanmadın burada, dayanmadın, nöqtəndə dayanmadın. Dayanmadım, arxamca danışanda dayanmadım. Hələ də danışırlar, dayanmadım. Özümü gəlişdirməsəydim və irəli getməsəydim, ancaq arxaya baxsaydım, indi mən yəqin ki, heç bir şey əldə etməmişdim. Dayanmaq insan həyatına ona görə gətirir. Bayaq siz dediniz ki, humanist, mən özümü də elə bir insan olaraq bilirəm. Allah da məni elə yaradıb ki, indiyə kimi heç bir kəsə kinim yoxdur. Və növbəti bir xəstəmiz də var, onu sizə təhvil verəcəyik, Günel. Güneli də sizə təhvil veririk, Günel ilə bağlı da gələn həftə sizdən.
biz qarın gərmə, ayaq gərmə əməliyyatı icra edəcəyik, bədən şəkilləndirmə edəcəyik və bu komplekslərdən Günel xanımı biz xilas edəcəyik inşallah. Səni didərgin salıbdı Ruhiyyə. Onun başı əldə olsun, o çoxdan gəlir. Elə şeylər var ki, mən onları kimlərdən sən eşidirəm, səndən eşitməyə əvəzim. Siz sadəcə olaraq baş soyuqluq eləmişsiniz o qıza qarşı. Rədd eləyin, geçsin demişsiniz. Davam eləyirik. Davam eləyirik. Mövzumuzu davam elətdirəcəyik. Bu mövzu deyil artıq. Bu bir faciədir. Bu bir insan taleyidir. Bu bir cinayətdir. Bəlkə də. Bəlkə də. Baxın. Daha bir məlumat. Ağ köynəkli şəkili ekrana verin. Emin tapıldı. Amma mən çox istəyərdim ki, Emin studiyamıza gəlsin. Emin, mən sizdən rica edirəm. Üzün görsəm, üzün zaten burada görsənib, indi təbii ki, dəyişmisən, mən səni göstərməyəcəm efirə, söz verirəm. Amma rica eləyirəm ki, studiyamıza gəl. Bu ağ köynəkli oğlan, bu türk deyil. Bu Cəllabat sakinidir. Adı Ümid vardı. Taksi sürücüsü də işləyib deyirlərlə. Bakı Cəllabat, Cəllabat Bakı. Cəllabadın tam girişində yaşayır. 20 ildən sonra bu hadisələrin üstü açılacaq. Mən bir şey ürəyimə dammasa və bir şey hiss etməsəm, heç bir zaman bu qədər 20 illik bir hadisənin üstünə israrla getmərəm. Sevda. 25 ildən sonra Sevda. 25 il adam şəxsiyyət vəsiqəsi də almamışdı. Və biz burdan mən həm də rica eləyirəm və müraciət edirəm. Bəli, biz rəsmi müraciət etməliyik. Mən bunu bilirəm. Ancaq əgər həmin bölmədə bu iş bağlı qalıbsa, düşünürəm ki, elə həmin bölmə, yəni 34-cü polis bölməsi də bu məsələdə maraqlı olacaq. Ən azı 2005-2007-ci illərdə doğrudan da orada güllələnərək ölmüş bir qadının meydi ilə bağlı hadisə bağlı qalıbsa, əgər, yenə deyirəm, bu ehtimaldır və bu sadəcə olaraq bir fikirdir səslənib bugün ki, 2005-2007-ci ildə orada belə bir hadisə olmuşdu və iş bağlı qalmışdı. Əgər o şəkillər, çox güman ki, o meyit varsa, onun şəkilləri çəkilibdir. Çünki bu istintaqdır. Və illah da bir ölü varsa ortada, meyit varsa ortada, onun şəkili mütləq çəkiləcək. Yerindəcə çəkiləcək və tapıldığı yerdən çəkiləcək. Və o şəkil əgər arxivdə qalırsa, düşünürəm ki, bir polis bölməsi üçün də bu çox maraqlı olacaq ki, bəli, bu adam ictimailəşsin və kimləri isə ortaya çıxsın. Ən azı bu baxımdan biz sizdən xahiş edirik bunu. Əgər belə bir iş varsa, 2005-2007-ci illərdə. Çünki adının anonim qalmasını istəyən və hal-hazırda təqaüddə olan bir keçmiş polis işçisi bu məlumatı bizə verib. Yəni, bunu bayaqki kimi hansısa bir sıradan bir vətəndaş deməyib. Polis işçisi isə o qədər məsuliyyətli olur ki, hətta o qədər hadisələr görürlər ki, onların hamısını yadlarında belə saxlayırlar. Nöqtə vergülünə qədər. Rica eləyirəm sizdən. Siz bu məsələdə bizə yardımcı olun. Ağ köynəkli oğlan Ümid vardı. Vasiflə əlaqə Eminlə əlaqə saxlayın ki, o mütləq sabah studiyamızda olsun. Mən yenə deyirəm,
bugünkü görkəmini kimlərəsə göstərmək istəmirsə, mən razıyam, göstərməyəcəm, amma burada olsun. Üzbə surat o adamla danışmaq istəyirəm. Gəlsinlər studiyaya. Və hətta ümidvarı da. Bəli, hamısı eyni cümləni deyəcək mənə. Mən bilirəm. Mən taksi sürücüsüydüm. O Cəllabada gəlib gedirdi. Bütün taksi sürücüləri apardığı və gətirdiyi müştərilərlə beləmi münasibətdə olur? Qol boyun mu olurlar? Çox güman ki. Və mən istəyirəm siz bu şəkildə Eminə atasınız. Ki Emin bu şəkildə baxsın və birazdan mən Emini qoşacam efirə. Elçin, doktorumuzun xəstələrini zəhmət olmasa dəvət eləyək gəlsin. Doktor, xoş gəlmişsən. Bugün əli dolu gəlmişsən özə. Hoş gördük. Necəsiniz? Hoş gördüm, sağ olun. Kefiniz, əhvalınız necədir? Maşallah, şıksınız. Bugün çok sağ olun. Louis Vuitton falan. Yani... Yok. Yani senin son günler üstünde image makerler mi çalışırlar? Yoksa böyle özün mü? Böyle... Özüm. Özün eləyirsən. Yaxşı eləyirsən. Ayakkabın çok yaxşı. Sağ olun. Əvvəl de özün üydün de. Əvvəl niye böyle giyinmirdin ben? Əvvəl niyə belə geyinmirdin bəs, əvvəl də özün üdünə? Gəl, qardaşım, gəl. Bayaqdan gözləməkdən gözünün kökü saraldı. Gəl, qardaşım, gəl, gəl əzizim. Gəl, gəl. Vətən. Qarabağ qazisi vətənimiz. Eləsən bizim vətənimizsən də. Həqiqətən. Vətən. 44 günlük müharibədə ayaqlarını qurban verdin bizə. Və bu müharibədən sonra sən ailə həyatı qurmuşdun. 02-02 kimdir-22 və övladın dünyaya gəlmir. Natiq həkim, mikrofon. Müharibədə aldığım xəsarətlərdən mənim özüm 26 gün həm başımdan, həm bədən nahiyələrindən komada qalmışam. Yəni məndə həkimim mənim komadan ayrılma faizimi heç 10% deməyibdi. Sadəcə bir söz deyibdi həkimim qardaşıma. Deyibdi ki, əgər adı vətəndirsə, zəfər çalınandan sonra inşallah komadan ayrılacaq. 8 noyabr Azərbaycan ordusu zəfər çaldıqdan sonra ayın 14-ü mən komadan ayrılmışam. Vətən, bax, sənə qəhrəman deyirik, qəhrəman adın var. Qazi deyirik, qazi adın var. Oğul deyən atan var mı? Var. Qardaş deyən qardaşın var mı? Var, var. Var. Əmi deyən var. Qardaşın oğlu var mı? Var. Və sən növbəti bir adı qazanırsan, bilirsən mi? Ata adını! Gözün aydın! Yeddi aylıq müalicədən sonra vətənimiz ata olacaq! Gözün aydın vətən. Belə deyim. Cəfərlilər ailəsi, gözünüz aydın olsun. Aytən bacı, gözün aydın olsun. Təbrik edirik. Ana olacaqsan. Oğlum olacaq, qızım olacaq? De. Vallahi onu hələ biz oğlan və ya qız olma baxmadıq. Dəqiq. Sən amma... olmasan baxmayasan. Natiq. Eləmə də. Sən onu özünə saxlamışsan ki, orada Leyla Medical Center-də, Instagram-da deyəsən. Heç elə şey yoxdur. Sizə görə deyərəm. De, nə olacaq? Qızı olacaq. Allah! Şükür sənə, ya Rəbbim. Şükür sənə. Çox gözəl. Ən gözəl pay. Nə arzulurdun sən? Salamət qucağınızı alasınız inşallah. Mən hər zaman arzu etmişəm ki... Oğlan olur, qız olur. Fərq eləməz. Əsas sağlam övlad olsun. Oğul,
qız fərq eləməz və belə deyim mən sizə. Müharibədən sonra ailə həyatı qurduqdan sonra bir müddət harca bir ilə yaxın övladım olmurdu və həkim axtarırdım. Mənə Natiq doktoru məsləhət gördülər və mən də Natiq doktorun qəbuluna yazıldım. Və sağ olsun, təmənnasız olaraq hər zaman eşitdiyim kimi şəhid və qazi ailələrinə təmənnasız xidmət etdiyini eşitdim və Natiq doktorun qəbuluna yazıldım. 6-7 ay müalicələrin xeyrin gördüm və burdan Leyla Şıxlinski, yəni Leyla Medical Center-ın bizlərin üzərində çəkdiyi əziyyətə görə bütün kollektivinə burdan dərin yani Qaqaşın da Ali Musa qardaş da qazimizdir. Onu da biz proqramdan aldıq. İnşallah. Əməliyyat olundu. Bəli, indi onlara da xəbərimiz olacaq. Sözümün canı nədir? Vətən dedi ki, xanımı qırağda doktor bizə deyirlərsin axı uşağınız olmayacaq. Vətən Qaqaş gördü bir qazimizin də uşağı oldu bir ay öncə. Onlar da demişdilər, hətta qadına qırağdan deyirlər ki, onlar müharibə iştirakçısıdır. Onların uşağı olmayacaq. Mən üzümü buradan tutub deyirəm ki, ayıb olsun o insanlara ki, nişanlı qızlara, subay qızlara bu sözü deyirsiniz. İnsan demək, insan onu deməz ki. Bu nümunə, bu göstəriş. Mən deyəndə ki, vətən, sizin ata olacaqsınız, siz belə otaqda. Hər kəs olsa qaçar, bir tutar, bir dırmaşar, bir yerə yürüyər ki, sevinər də. Yəni, İnstagramda arada paylaşırıq, evdə necə qaçırlar, nə olur. Amma bu qaça bilmirdi. Bu bilmirdi neynəsin. Yəni, o bir an təsəvvür edir ki, bizim ayağımız var, biz qaça bilirik, biz su dalıcan gedib su götürə bilirik. Yəni, bizə ayağını qurban verən bir insana biz ürəyimizi qurban verməliyik. Mən sizə minnətdaram. Vətən, gözün aydın, Vətən. Zahur bəy, mən bir şey vurgulamaq istəyirəm, yəni ki, bir vətəndaş kimi. Mən inşallah sənin qızın dünyaya gəlsin, ona aid, körpəyə aid nə lazımdırsa hamısını inşallah gözləyirik. Bəli. Biz klinikada sizi gözləyirik. Bəli, onun hamısını mən alacam inşallah. Mən inşallah onu sizdən gözləyirəm. Niyə? Söz verənlər olur, eləməyənlər olur. Bax, bunu sizdən mən gözləyirəm. Mən də biraz qonaq. Hər kəs yəni bilir ki, hər kəs bilir ki, mən Sevil İskəndərli dedisə onu edəcək. İnşallah gözləyirik. Hamı bilirsiniz ki, dediyimdə arxasındayam. Qoy sağ salamat doğulsun. Əlbəttə ki. Qoy Allah onu bizə nəsib eləsin ki, çocuğumuzu alaq. Vallahi, hə. İnşallah. Ondan sonra xalaları, bibiləri, dayıları, əmiləri, qardaşları nə lazımsa hamısın əlimizə gələcək. İnşallah. İnşallah, inşallah. Vətənimi alqışlarla yola salırıq. Təbrik edirik. Necə? Baxmaq istəyirsən vətənin ayaqlarına. Doğrudan?
çıxdı oradan. İndi orada istəyirsən bir özün bir söhbət. Hə? Yanına gəlsin. Ayaqları ilə bağlı. Hey! Ha? Vətən! Vətən gəl, vətənə söyləyin ki bir saniyə. Nə xoş xəbər oldu. Hüseyin doktor bizim həm də nervatoloqumuz daxı. Gəl bura zəhmət olmasa. Ayaqlarınla bağlı həm bu ayaq problemləri ilə bağlı doktor. Bir də studiyaya çıxarmayaq. Burdan elə sözünüzü söyləyin. Gəlsinmi yanınıza? Mənim gözəl qardaşım, mənim qapım həmişə açıqdır. Doktorun qapısı kimi. Ona gəlin belə eləyək. Bəlkə elə sabah gəlsin yanınıza bir yoxlayasınız. Məmnuniyyətlə. Mən o təşəbbüsü özüm bildirdim və çox istəyirəm. Ürəyimdən keçdi. Yəni əgər Allahdan elə bir şansımız varsa, niyə onu sınamayaq? Ən azından müayinə eləyək, görək nədir. Bəlkə gözdən nəsə qaçıbdı. Bəlkə bir daha diqqətli olarıq. Bəlkə çalışaq da, yəni. Olsun. Nə gözəl. Vətənin. Sağ salamat, yola salaq, yormayaq onu, bayaqdan buradadır və biz davam edirik, bir uğurumuz da var. ...44 günlük vətən müharibəsinin daha bir qazisi Füzulinin, Xocavəndin, Şuşanın azad olunmasına görə vətən müharibəsi iştirakçısı vedalları ilə təltif edilən Əli Musamız və o da ayağını qurban verdi bizə. Cavabınız var onlara, doktor, buyurun. Brilliant xanımı əməliyyat etdik. Yumurtalığın üzərində bir şiş vardı, biz o şişi aldıq. Patolojiyə vermişik, patoloji cavabımız hələ gəlməyib. Amma mən buradan söz verirəm və bir də onu demək istəyirəm, çoxsaylı problemlər var. Və söz verirəm ki, inşallah Brilliant xanım hamilə olacaq. Brilliant xanım ana olacaq. Bunu arxayın ola bilərsiniz. Daha bir qazimiz da ata olacaq. Bəli. Əli Musamız. Həmd olsun Allaha. Nə gözəl xəbərlər. Sən bugün məni o qədər sevindirdin ki, Allah da səni sevindirsin. Siz var olun Zaur bəy. Allah ailəni, balalarını qorusun. Amin. Allah o gözəl ananın əllərindən öpürəm buradan. Minnətdaram. Ona mən buradan salamlarımı göndərirəm. Və sənin kimi bir oğul yetişdirdiyinə görə təşəkkürümü bildirirəm ki, bu xalqın xidmətində həqiqətən də belə... Bax, o alın tərriyi bax. Hal-hazırda tərri damı. Sən ömür boyu bu tərin çörəyini yedin. Zəhmətinin çörəyini yedin. Ağlının, zəkanın, mədəniyyətinin, tərbiyənin, əxlaqının çörəyini yedin. Halal çörəyini yedin. Bax, o alın tərinin çörəyini. Halaldır sənə bunların hamısı. Çox sağ olun. Keçin, qardaşım, keçin, keçin. Qısa bir aradan sonra bəyaz köynəkli ruhiyyə ilə şəkil çəkdirən bəyaz köynəkli insan. Burada iki şəkil var. Bu bığlı insanlar ikisi bir-birinə oxşuyur. Bir də diğərini verin, baxın. Bir bənzərlik var, amma onlar deyillər. Və bu şəkillərin ruhiyyənin köklüyündən, ruhiyyənin bədəninin değişməməsindən biz hiss edirik ki, bu şəkillər eyni müddət ərzində çəkilmiş şəkillərdir. Yəni, 5 ay, 6 ay ərzində xüsusi dəyişiklik olmayan, dəyişikliyə uğramayan bir görkəmi var da ruhiyyənin. Ən azı, baxırıq buna. Saçlar da eyni, rəng də eyni, kilo da eyni və fərqli-fərqli insanlar. Və o mesajdan nə yazılmışdı? Şok mesaj. Bu hadisə ilə əlaqəsi nə qədər olacaq? Amma çox vacib, çox vacib mesajdır. Çox vacib mesajdır. Diqqətli olun. Hazırda zəngimiz var mı? Zəngimiz var. Məhz ümidvarla bağlı. Deməli, bu şəkillər 2002-2003-cü illərdə çəkilmiş şəkillərdir. Hamısı. Bu, ümidvardır deyilənə görə və Cəllabat sakinidir.
Cəlabadın tam girişində yaşayırım. Yenə də bir mehriban şəkil görürük. Yenə də bir o markalı maşın, nə maşınıdır o? Mənə elə gəlir ki o Yox. Bu Mitsubishi-lərə oxşuyur. Balaca Mitsubishi-lər var, xırda Mitsubishi-lər. Hə? Ona oxşuyur. Mitsubishi oxşuyur. Hə, doktor? Yoxsa? O vaxt 05-ə də oxşuyur. 07-yə də oxşuyur. 05-ə də oxşuyur. 05-07, yəni Sovet maşınına oxşuyur da. 05-07. 07-yə oxşuyur. Bu tərəfləri dörd bucaqlı gəlir onun. Amma 06-larda da elə olurdu. Ağ rəngdə. Jiguli-dir. Vallahi. Jiguli-dir 100%. Kapotu üstündə havalandırma, kapotu üstündə havalandırmaya bax. Şüşəsinin altında. Qafqaz, bir saniyə gözlüyün, Gülbəndə işidim mən. Aha. Aha. Bu yaxınlarda Ümidvarın da qızının toyu olub deyirlər. Var da gör nə qədər keçir. Mən Ümidvarı da studiyamızda görmək istəyirəm və burdan müraciət edirəm. Haqqınızda bütün məlumatlar var bizdə. Gəlib hamısı. Nə məlumatlar lazımdırsa bizdə var. Harda yaşayırsınız, övladlarınız, son bir neçə müddət bundan əvvəl, 2 həftəyə yaxın bundan qabaq, 2 həftə bundan qabaq, təxminən 2-3 həftə bundan qabaq evinizdə olan toy mərasimi, qızınızın ailə qurması və burada bu insanlar deyəndə ki, mən nə bilim, elə belə münasibət idi də, elə belə münasibətdən niyə şəkil çəkdirirsiniz ki? Və bu şəkillər hamısı ruhiyyədə niyə qalır? Ümumiyyətlə, ruhiyyənin marağı nə idi ki, bu qədər şəkilləri çəkdirib saxlamaq ruhiyyə, bilə-bilə ki, onun yadigarı var yanında. Peki, ya bu insanların heç birisi ciddiyə almayıb ruhiyyənin münasibətini? Ya, bəlkə bunu başqa biri eləyirdi, həmin o yer, yəni, yerlə bütün əlaqədər. Bütün hallarda biz görürük ki, Sevinç xanım, bütün hallarda mən görürəm ki, bu şeylər hamısı ruhiyyə üçün maraqlı olub. O insanlar üçün heç nə maraqlı olmayıbdır ruhiyyə. Ruhiyyə üçün maraqlı olub bu şəkillər hamısı. Və niyə saxlayırdı özündə? Səbəb nə idi? Bəlkə ruhiyyə şantaj edirdi onları. Elə mən də elə düşündüm. Çünki bir qadın salam əleyk elədiyi insanın şəklini niyə saxlasın özündə? Çantasında. Səbəb nə idi? Amma burada bir şey izləndi. Yadigar bəylə olan şəkildə daha gənc görsəniz. Orada çünki gənc idi. Orada çünki gənc idi. Sadəcə burada olaraq gəncdir. Orada təbii hal idi. Subay adamlar. Burada artıq rənglər. Subay adamlardı. Subay adamlar şantaj edilə bilməz. Nəyinə şantaj edəcək? Yox, subay adamı subay həmişə subay qalmayacaq ki, evlənəcək. Ən azı bilir ki, bu adamlar evlənəcək, sabah bu şəkil onun qapısına göndərəcək və yaxud da ki, özünə göndərəcək. Nə qədər sonra? Nə qədər sonra göndərəcək? Çünki hamısında da mən biz fikirləşirik. O zaman niyə çəkdirirdi bu şəkilləri? Çox səmimi düşür şəkil. Yəni bir şəkil çəkdirmək dəbi mi var idi, ona görə mi idi? Yoxsa oranın restoranın özünün bir fotoqrafı var idi? Belə işlərlə məşğul olurdu. Yo, adam var ki, şəkil çəkdirməyi çox sevir. Yəni, biz ruhiyyənin geyiminə fikir versək burada, çox rahat bir geyimdədir yenə. Ruhiyyə heç bir şəkildə rəsmi, ciddi, məsələn, baxımlı bir şəkil çəkdirməyibdir. Çünki gecə deyil idi, gündüz vaxtı çəkdirməyibdir. Bütün geyimlərdə ruhiyyə çox sərbəst geyimlərdədir. Rahat geyimlərdədir. Hamısı da elə işdə çəkilən şəkillərdir. Sanki dincəlirmiş kimi bir geyimdədir. Sanki ev abu havasında olan geyimdədir. Və bu eynəkli insan kimdir? Onun da ortaya çıxmasını istəyirəm və çıxacaq. Bax, bu insan da ortaya çıxacaq. Keçmişi silmək mümkün deyil. Görürsünüz, Emin bağlandı ifrə və nə söylüyür? Deyir ki, heç mən bilmirəm o şəkil nətər çəkilibdir. Amma çəkilib. Keçmiş sənin kölgəndir. Sən hər şeyini dəyişə bilərsən.
istəyirsən, zavronlar hər şeyi bilirlər. Bəlkə gələcəyini dəyişə bilərsən. Bəlkə yox, dəyişə bilərsən. Amma keçmişini dəyişmək mümkün deyil. Məsələsində bir şey var. Kızının toyu olub, eləmi? Bəli. Əlbəttə, indi o. Aha. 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 Nə danışdınız? Bir saniyə. Elə belə də söylüyor bunların hamısını. Əllərim əsir, inanın əllərim əsir bu dəqiqə. O qədər başımı itirdim Natiq, çox üzr istəyirəm. Bugün studiyamızda, hanı onlar? Haradadır? Hara getdilər? Atan, anan. Adamları göndərin bura. Göndərin bura, lütfən. Başım ağrıdı. Can keçirdirik. Allah sizə səbir versin Zahir bəy. Siz çox həqiqətən əsl qəhrəmansınız. Və Həsrət bəy. Onların evində mən 2002-ci ildə idi, 2001 idi. 2020 idi. 20 idi. 20-ci ildə olmuşam. 2020-ci ildə. 3 il bundan qabaq. Və ailələrini çox sevdim. O şəhid atasıdır, şəhid anasıdır. İki gözəl balaları da var və bir igid oğulları da, Kənanımız da, 18 yaşlı Kənanımız vətən uğrunda canını fəda elədi. 18 yaşlı. Onların yaşadığı yer Lerikin, Astaranın ən ucqar kəndlərindən biridir. Və o kənddə çox az adam yaşayır. Demək olar ki, heç yoxdurlar da. Bir tək sizsiniz indi qalın. Var. Yaşlı insanlar, cavanlar hamısı köçüblər. Yolsuzluqdur, narahatdır yol. Bir xəstə əgər narahatdırsa, mən təkcə asfaltdan sizin evə gəlib çıxana qədər bir saatdan çox yol qət elədim torpaq yoluna. Dağa dırmaşa dırmaşa gedirsən, dağın düz döşündə bir kənddir. Və elə həmin o dağın döşündə də Kənanımız məktəbə gedib gəldiyi yolun üstündə dəfn olunub. Məktəbə gedib gəldiyi yolun üstündə. Hər gün deyir, çantasını götürüb oradan keçərdi və o dağ, bir dağ var ki, o dağı da aşıb, enib, sonra qalxırmışlar. Enib, qalxırmış, məktəbə gedirmiş hər gün. İndi həmin o dağın başından o məktəb yoluna bir baxışı var. Yenə də baxır o yola. Və bəlkə də heç ağlına gəlməzdi ki, təhsil aldığı vətənpərvərlik ruhunu ona aşılayan bu məktəb yoluna ömürlük bir nur saçacaq, şəhid nuru. Aydınladacaq o yolu. Və o məktəbə gedən insanlar üçün bir məktəbə çevriləcək. İndi dağın o başında, o tərəfində Kənanın getdiyi məktəb, bu tərəfdə isə bir Kənan məktəbi var, bir şəhidlik məktəbi var. Düşünün, iki məktəb bir-birinə baxır. Kənan məktəbi və bir də onun orta məktəb, orta təhsil aldığı məktəb. Doktor, onlar sənin yanına gəliblər. Mən detallara varmayacağım, istəmirəm də varmaq. Yəqin ki, anlaşıldı niyə gəliblər.
səni deyib gəliblər. O vaxtda mən onların qapısına məhz bu məsələyə görə getmişdim. Sadəcə olaraq onda çox istəyirdi hər şey. Yaraları da çox istəyirdi. Hər şey çox istəyirdi. Amma bugün o gündür ki, onlar artıq bunu istəyirlər. Allahdan və yerdə də səndən. Az, gəlin bura görüm əminin yanına. Gəlin görüm, sən yekəlmisən, 3 ildə nə boyda uzanmışsan sən. Gəl görüm bura, basına dönüm Şəbnəmim. Bu yüreğim, zım, canım, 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 size kurban olarım ben, yüreklerim ben, canlarım ben. Ağlamayın, ağlamayın. Bir gaganız da zavur, bir eminiz, bir dayınız, bir kardeşiniz de ben. Her zaman da yanınızdayıq. Ve siz çok yaxşı uşaqlarsınız ve təhsil de alırsınız da, ha? Gedə bilmirsiniz orada məktəbə yoxsa? Neçənci sinifdə oxumalısan sən? Qutarmısan sən? Bəs oxumursan? Heç getmədin məktəbə. Heç vaxt. Dördüncü sinifə qədər getdin. İndi o məktəb yararsızdır mı? Yoxsa gedə bilmirsin? Yararsız. Bu ayrıca bir mövzudur artıq o məktəbin yararsız olması. Dadaş olur. Kenan. Canım, tamam. Mükəm olun, mükəm olun. Hər şey yaxşı olacaq, daha da yaxşı olacaq. Sizin övladlarınıza biz borçluyuq. Bugün tam suveren bir Azərbaycanda yaşayırıq. Ərazi bütövlüyü tamamlanmış, xəritəsi bütövlənmiş bir Azərbaycanda yaşayırıq. Sizin sayənizdə, sizin dünyaya gətirdiyiniz igidlərin sayəsində. Bütün şəhidlərin qarşısında baş əyirəm, onların ruhu qarşısında baş əyirik. Qazilərimizə Allah can sağlığı versin. Nə xoş bizim halımıza. Allah nəsib eləsin. İnşallah. Doktorum. Və o mesajı Sevinç hazırlayın.
Biz gördük. Biz görürüz. Ürəkli ol, özgüvenli ol. Alkışlar. Kes ora sen. Sen hele kes ora. Ben senen körüm ben burada kes ora. Başına dönerim. Onun da derdi var da. Onun da derdi var da. O da dertsiz değil ki. En azı bu kapıya üz tutupsa sana da kömür eleyeceğim. Söz veririm. Bilirsen ben buradan semanı ona göre gınıyorum ki. Sen gittin bu oğlana. Aile kurdun bu oğlanla. Bəs aile nedir? İnsanlar ailə quranda nəyə and içirlər? Ki ağır günündə, xoş günündə, şərində, xeyrində, sevincində, kədərində, hər halında mən sənin yanındayam. Başı xarabdı, mən də qaçdım evimizə. Bəs sənin həyatında nə dəyişəcəkdir? Elədir. Hakkında məlumat alsaydı ve bilseydi. Onun ona 6 ay tanımak şansı olup. Ona rağmen onu sevseydi, onunla aile qursaydı, mən sizden razı. Xəstəlikdir, başına ne gelir, yaxşı gün, pis gün yanında olur. Adam bilmeden gelir başına neler gelir. Aydındır, ona gelicek. Biz o biraz mübahisəli mövzudur ama istənilən vəziyyətdə kənd yeri de hamı birbirini qəşək tanıyır. Bugün bir dənə əlini buradan atıb bura qoyursan, iki dəqiqənin içində bütün informasiyanı bir-birinə çatdırırlar ki, filan kəs belə elədi, bəşmək kəs belə elədi, oradan gedəcək, bu da buradan gələcəkdir. Sən nə danışırsınız? Yəni o kənddə kimsə bir-birinə dəymədi mi ki, bu adam xəstəliyi var, ha, buna qızını vermə yinə. Mən heç inanmıram ki, onlar bilməyib ki, bu adamın xəstəliyi yoxdur. Dayı niyə israr eləyirdi? Nə məcbur eləyirdi o bacısı qızını ərə verməyə? Ola bilməz ki, dayı onlara bu xəstəliyi yaptı. Və bizim mesajımız var. O mesaj ki, şok eləyəcək hər kəsi. Şok bir mesajdır. Mən sabah ümidvarı və sabah Emini bu studiyada gözləyirəm. Gələcəklərmi? Və ən son zəngimiz. Adını söyləyə bilərəmmi adamın? Arif adlı bir şəxs zəng etdi, hal-hazırda. Və elə bir şey dedi ki və bizi inandırdı ki əməkdaşlarımızı daha doğrusu mənlə hələ danışmayıb. Mən şokdayam. Bizimlə sənə baxdınız.